Yine salam müəllimlər, tələbələr və şagirdlər. Yenə sizinləyik. Deməli, bugün birləşmələr və ehtimal nəzəriyyəsindən test bankında bəzi işarə olunmuş, necə deyərlər, suallara cavab verəcəm. Deməli, məsələlərin nömrələri əlimdədir. İndi bir-bir onların izahı işlə məşğul olacaq. Deməli, birinci başlayırıq birləşmələr nəzəriyyəsindən. Deməli, birləşmələr nəzəriyyəsində birinci məsələ nömrə 94-dür. Necə deyərlər? Heç istəməzdim belə bir məsələ ilə başlayayım, çünki bu məsələ qüsurludur, baxın. Məsələ nömrə 94. Nömrə 94. Dövlət İmtihan Mərkəzi. DİM. Nə deyilir məsələdə? Deyilir ki, deməli, ədədlər çoxluğu verilib. 1 2 3 4 5 6 7 bir də 8. Bax belə. Deyir ki, çoxluğunun elementlərindən istifadə etməklə 400-dən böyük 5-ə bölünən neçə 4 rəqəmli ədəd yazmaq olar? Rəqəmlər təkrarlana bilər. Məsələnin qüsuru hardadır? Əslində, burada 400-dən böyük deməyin heç yeri yoxdur. Niyə görə? Çünki əgər bu ədəd 4 rəqəmlisə, onsuz da 400-dən böyük olacaq. Burada əslində nəzərdə tutulub 4000-dən böyük. Yəni, burada 0-1 ola bilər ki, çapda düşməyib. Deməli, belə bir ədədlər çoxluğudur. Bizə lazımdır ki, deməli, 4000-dən böyük 5-ə bölünən neçə 4 rəqəm əldə yazmaq ola. Rəqəmlər həmçinin təkrarlana bilər. Deməli, 4000-dən böyük. Bizə lazımdır ki, verilən ədəd, yəni verilən ədəd X-dan söhbət keçdi, tutaq o ədədi bilmirik. O ədəd 4000-dən böyük olmalıdır. O şərti yazırıq. Həmçinin bu ədəd 5-ə bölünməlidir. Yazıram mötərizədə 5-ə bölünməlidir. Bölünməli. Bax belə. Həm 4000-dən böyük olmalıdır, həm də 5-ə bölünməlidir. Nə eləmək olar? Gəlin belə eləyək. Bu ədədi, bu ədəd bizdə 4 rəqəmli ədəddir. Və 4000-dən də böyükdür və 5-ə bölünməlidir bu ədəd. Gəlin belə eləyək. Fərz eləyək ki, baxın, bu ədədlərin ədədin, məsələn, bu x ədədinin rəqəmləri belə çevrələrlə göstərirəm. Baxın. Təsəvvür edək ki, birinci ədəd, bizdə söhbət gedir, axı 4000-dən böyük hal-hazırda, 4000-dən böyükdən söhbət gedir. Baxın, əgər bizdə 4000-dən böyük deyirsə, bu birinci yerdə bizdə 1, 2, 3 ola bilməz. Çünki 1, 2, 3 olsa, heç vaxt 4000-dən böyük olmayacaq. Bizdə birinci yerdə, misal üçün, ola bilər 4, hal-hazırda 4, ola bilər 5, ola bilər 6, ola bilər 7, ola bilər 8. Bunlardan hansısa birini istəsək, birinci yerə qoya bilərik. O deməkdir ki, artıq biz birinci yeri, necə deyilər, yəni bu ədəddə birinci yeri 5 üsulla tuta bilərik. Baxırsınız mı? Birinci üsul, ikinci üsul, ikinci üsul yoxdur. Qarşı 1, 2, 3, 4, 5. Yəni bu 5 rəqəmdən biri, bax, bu birinci yerdə ola bilər. Deməli, belə çıxır ki, bu dedilər dəliyi 5 üsulla tutmaq olar. Bu dəliyi 5 üsulla tutmaq olar. Digər tərəfdən, rəqəmlər təbii ki, təkrarlana da bilər. Rəqəmlər təkrarlana bilər, amma ədəd mütləq 5-ə bölünməlidir. Əgər ədəd 5-ə bölünməlidirsə, onda belə çıxır ki, bunun, necə deyirlər, sonuncu rəqəmi mütləq 5 olmalıdır.
Bu 5 olmalıdır. Bu 5 yenidirəm fiksə olunur. Yəni bu 5 üçü artıq dəyişə bilməz. Bu mütləq axırıncı rəqəmə bunun 5 olmalıdır ki, bu ədəd 5-ə bölünsün. Birincini tuta bilərik 5 üsulla. Deməli, nə alındı? Rəqəmlər təkrarlana bilər. Təkrarlana bilərsə, bu o deməkdir ki, növbətləri tuta bilərik. Bax, sənə, bax bunu, bu ikincini. Burada 8 rəqəm var. 8 rəqəmin hansı sirisi ikinci ola bilər? Yəni, bunu tuta bilərik 8 üsulla. Bu hissəni isə tuta bilərik 8 üsulla. Öyle sözümü. 8 üsulla bunların hamısını tuta bilərik. İndi nə qalır? Qalır sadəcə hesablamaq. Nə? Deməli, birinci yer 5 üsulla tutula bilər. Bu fiks olunub. Birinci rəqəm 5 üsulla tutula bilər. İkinci rəqəm 8 üsulla tutula bilər. Üçüncü rəqəm də 8 üsulla tutula bilər. Onda bütün üsulların sayını tapmaq üçün təbii ki, Descartes hasilindən istifadə edəcəyik. İndi mən nəzəriyyə haqqında danışmamışam. Güman edirəm ki, ekran qarşısındakılar bu nəzəriyyəni bilirlər. Yəni ki, belə deyək də, onda bütün üsulların, bütün mümkün variantların sayı belə deyək də, 5 vurulsun 8, vurulsun 8 olacaq. Deməli, 5 vurulsun olacaq bu 64, o da bərabər olacaq 320-yə. Bax belə. Yəni məsələnin qüsuru ondadır ki, sıfırın biri çapda düşməyib. Mən bir də təkrarlayıram. 5 fiksə olunur, 5 dəyişmir. O ədədin sonuncu rəqəmi həmişə 5 olaraq qalmalıdır. Birinci rəqəmi 5 üsulundan tutmaq olar. Niyə görə? Çünki 4, 5, 6, 7, 8. Bax, bu 5 rəqəmdən biri ola bilər burada. İkinci rəqəmlər təkrarlana bildiyi üçün ikinci rəqəm 8 üsulla tutula bilər. Üçüncü rəqəm də 8 üsulla tutula bilər. Təkrarlanır. Axırda 5 ola bilər. Deməli, belə çıxır ki, birinci 5 üsulla, ikinci 8 üsulla, üçüncü 8 üsulla. Onda bütün mümkün halların sayı hərəsindən birini götürmək də belə deyək şərt daxilində. 320 burada variantı var. Deməli, belə ədədlərin sayı 320 dənədir. Bunu həll etdik. Sonra növbəti məsələ. Məsələ nömrə 96. Baxın. Silirəm bunu. Doxsan altı. Nə deyir? Təpələri verilən nöqtələrdə olan qabarıq dörbü... Yox, verilən nöqtələrdə olan neçə qabarıq dördbucağını çəkmək olar? Deməli, iki dənə belə bir düz xətt çəkilib. Baxın. Deməli, burada qeyd olub 6 dənə nöqtə. Birinci, ikinci, üçüncü, beşinci, altıncı. Belə deyək. Burada da qeyd olunub. Baxın belə. Bax belə. Deməli, deyir ki, təpələri verilən nöqtələrdə olan neçə qabarıq dördbucaqlı çəkmək olar? Bu nə deməkdir? Bu deməkdir ki, biz belə eləyə bilərik. Məsələn, gəlin belə eləyək. Məsələn, nöqtələri nömrəliyək. Tutaq ki, bu nöqtə olsun 1 nöqtəsi, bu 2, bu 3, bu 4, bu 5, bu 6, bu olacaq 7, bu 8, 9, bu da olacaq 10. Əgər biz qabarıq dörd bucaqlı almalıyıqsa, məsələn, mən yuxarıdan 2 dənə nöqtə götürürəm, ürəyim istəyən 2 dənəni. Yuxarıdan götürdüyüm nöqtələr olsun, məsələn, 2 ilə 6. Məsələn, aşağıdan da ürəyim istəyən 2 dənə nöqtəni götürə bilərəm. Məsələn, götürürəm 8 ilə 9-u. 2, 6, 8, 9 bunları birləşdirsək, mən bunu fərqli rəylə birləşdirəcəm, baxın. Baxın, fərqli rəylə birləşdirəcəm. Deməli, 2, 6, 8, 9. 40-40 xətlərlə birləşdirdim, baxın. Qabarıq dörd bucaqlı alırıq, görürsünüz mü? Yuxarıdan ürəyim istəyən deməli 2 nöqtəni götürməliyəm. Siz məsələn 1 ilə 3-ü də götürək yuxarıdan. Aşağıdan tutaq ki 7 ilə 9-u götürək. Məsələn buradan götürək 1 ilə 2-ni, buradan götürək 7 ilə 10-u. Birləşdirsəz yenə qabarıq dörd bucaqlı. Ya da burada 4 ilə 5-i götür, burada 8-9-u götür. Aldığın qabarıq dörd bucaqlı olacaq. Deməli belə çıxır ki, yuxarıda 5 elementli, yoxsa 6 elementli bir çoxluq var. 1, 2, 3, 4, 5, 6, yoxsa 6 dənə nöqtə var. Deməli bir çoxluq var. 2 burada 2 elementli bütün
bütün mümkün alt çoxluları seçmək lazımdır birinci. 6 elementli çoxluqdan 2 elementli mümkün alt çoxluqlar. O çoxluqların sayını hesablamaq olar. Yazmaq olar kombinizon 6 elementdən 2 o elementlərin sayını da, yəni o çoxluqların sayını hesablamaq olar. 6 elementdən 2, yəni istənilən 2 dənə rəmsəri götürürəm. Sonra aşağıdan necə deyərlər, ürəyim istəyən 2 dənəni götürürəm. Olacaq kombinizon 4 elementdən 2, ürəyim istəyən 2 dənəni götürdüm. Və onları necə deyirlər, yanaşı gətirsəm, yəni cüt-cüt elə bir ki, cüt-cüt demək də, bunun, məsələn, burada tək gəlin hesablayıb, görək neçə dənədir, tutaq ki, burada. Kombinizonu hesablasaq, yenə deyirəm ki, kombinizonu düsturla hesablamaq da olar. Yəni, əslində mən kombinizonu, bax, burada yuxarıdan yazıram, bu, əslində, əksər vaxtı bu formulda mən istifadə edirəm. Kombinizon, deməli, N elementdən K, bu bərabərdir. Necə deyirlər, indi aranjiman artıq demirlər, permütasiya N elementdən K bölünsün permütasiya K. Bax, bu formuldan istifadə edəcəm mən. Onda olacaq nə? 6 vurulsun 5, aşağıda olacaq 2 vurulsun 1. 6 vur 5, 30 böldü 2 elədi 15. Bu üsulların, yəni burada çoxluların sayı 15 dənədir. Yəni nə isə belə ki, 2-2 götürsən, 15 dənə belə çoxlu olacaqsan. Burada isə bərabərdir 4 vurulsun 3 bölünsün 2 vur 1. Burada isə alacaqsan 6 dənə. İndi o 2 dənə ilə bu 2 dənə bir yerə gəlməlidir ki, 4 bucaqlı versin də sənə. Onda təbii ki, yenə Descartes hasilini yazsaq, olacaq kombinizon 6 elementdən 2 vurulsun kombinizon 4 elementdən 2. Bu da bərabər. Olacaq 15 vurulsun 6. O da bərabər olacaq 90-a. Deməli, belə çıxır ki, belə 4 bucaqlıların sayı 90 dənə olacaq. Yenə deyirəm, yuxarıdan ürəyin istəyən 2 dənəni götürürsən, fərq eləməz. Hansını istəyirsən yuxarıdan 2 dənəsini götürürsən. Bu deməkdir ki, 6 elementli çoxluğun 2 elementli mümkün alt çoxluqların sayını tapmaq lazımdır. Burada isə 4 elementli çoxluğun 2 elementli mümkün alt çoxluqların sayını tapırıq. Və təbii ki, bunları bir yerə gətirəndə o bizə 4 bucaqlı verir. Ona görə Descartes hasilini yazıram. Kombinizon 6 elementdən 2 vurulsun, kombinizon 4 elementdən 2 oldu, 90. Bax belə. Düşünürəm, aydındır. Növbəti sual. Növbəti sual 97-dir. 97. Məncə 97-ni məncə eləməyə ehtiyacı olmayacaq, çünki 96-nı artıq həll elədim, həmin məsələdir. 98. Hə. Deməli, N elementli çoxluğun, bir də təkrar edirəm, 2 elementli mümkün alt çoxluqlarının sayı tap verilib bizə, o 105-dir hal-hazırda. Ola bəlkə indi görüntü itdi, bəlkə də kimsə eşidə bilmədi nə dedim. Deməli, N oldu şagirdlərin sayı, bu saydan 2 dənə növbətçi seçmək lazımdır. Bu o deməkdir ki, N elementli çoxluğun bütün mümkün, necə deyərlər, 2 elementli alt çoxluqlarının sayından söhbət gedir. O, 105 verilib bizə. Deməli, biz nə yaza bilərik onda? Yaza bilərik ki, kombinizon N elementdən 2 bərabər də yaza bilərik 105. Ax, belə. N elementdən 2 oldu, 105. Deyir ki, sinifdə 12 qız olarsa, neçə oğlan var? Biz buradan yeni tapa bilərik. Yeni tapmaq üçün təbii ki, kombinizonun formulundan istifadə edəcəyik. Deməli, N vurulsun N-1 bölünsün 2 bərabərdir 105-ə. Burdan 2-ni təbii ki, N natur ədəddir. 2-ni vursa bu tərəf olacaq N vurub açalım bilərik. N kvadratı minus N 2-ni 105-ə vuranda nə verəcək? Olacaq bu 210 oldu belə 210 210-u keçirdirəm bu tərəfə olacaq N kvadrat çıxılsın N, çıxılsın 210, bərabərdir 0-a. Bax, belə. İndi bizə lazımdır ki, biz nə edək? Biz tapa bilərik N-i.
Mən prinsipcə mən düşünürəm bəlkə də viet terminə görə də yazmaq olar. İndi viet terminə görə nə alınır? Alınır ki, deməli M1 ilə N2-nin cəmi olmalıdır bizdə 1. M1 ilə N2-nin hasili isə bərabərdir mənfi 210 olmalıdır. Bax belə. Əslində 210 21 vurulsun 10'dur. Yəni əslində biz bunu parçalayıb dərhal tapa bilərik. Məsələn baxın. Bu 21 vurulsun 10'dur məsələn özü. Sonra 21'i biz necə yaza bilərik? 21'i yaza bilərik ən azından 3 vur 7 özün. Bunu isə yaza bilərik 2 vurulsun 5. Özü hətta çox gözəl dağılır baxın. 15 vurulsun 14 bizə onu avtomatik verir. 15 vur 14 deməkdir, bax bu. Çünki baxın 14, bax 7 vur 2 14, 3 vur 5 də 15. Deməli biz avtomatik yaza bilərik. M1 olacaq məsələn 15, N2 bərabər olacaq təbii ki mənfi 14. Həmişə VT termini biraz çətinlik yaradanda belə eləmək faydalıdır. 15, o mənfi 14. 15 ilə mənfi 14-ün cəmi sənə həqiqətən də 1 verir. Təbii ki səndə mənfi 14 ola bilməz. Ona görə cavab olacaq 15. Deməli belə çıxır ki biz tapdıq ki şagirdlərin sayı, yəni N biz tapdıq ki 15-dir. Amma bizə deyəsən deyirdi ki 12 qız var, səhv etmirəmsə. Bəli. Qızların sayı 12 idi. Əgər təbii ki 12 qız varsa, onda oğlanların sayı bərabər olacaq 15 çıxılsın 12-yə. Da bizə verəcək 3. 15 çıxı 12 bizə verəcək 3. Deməli oğlanların sayı 3-dür bizdə. Bax belə. Məsələn nömrə 98-də bu cür həll olunur. Sonra gəlirik 104-də. 104 uyğunluqdur. Biz əvvəl uyğunluğu müəyyənləşdirmək üçün əvvəl məsələni köçürdəcəm mən. Silirəm bax bunu. Baxın. Deməli 104-də məsələdə uyğunluqdur. Deməli uyğunluq nədir? Diqqətlə köçürdürəm. Birinci nə yazılıb? Yazılıb ki B bərabərdir 104 deyir də, düzdür mü? Gəlin nömrəni bir də doğru qeyd eləyək. 104 bəli. Doğrudur. 104. Kombinezon N plus K elementdən M üstə gələk kombinizon N plus K elementdən M çıxılsın 1 bizə verilib. İkincidə yazılıb B bərabərdir. Yazılıb kombinizon M plus N element minus 1 aşağıda olacaq K plus 2 üstə gələk kombinizon M plus N minus 1 elementdən K plus 1. Bax belə. Bir də üçüncü B bərabərdir. Kombinizon M plus K plus 1 N plus 1. Bir də üstə gələk kombinizon M plus K plus 1 M plus 2. Ancaq hamısını düz götürdüm. Şagirdlərin dediyim ki, həmişə qarşımda olması çox vacibdir. Görürsünüz mü? Belə məqamları olur, həmişə məni düzəldirdilər. Ki, doğru götürməmişəm. Məncə düz götürmüşəm. Oldu. İndi yazırıq. A yazılıb, B bərabərdir. Nə? B bərabərdir. Yazılıb kombinizon M plus K elementdən N plus 3 B variantı. Yazılıb B bərabərdir. Kombinizon M plus N elementdən
K+2 C variantı B beraberdir kombinizon N+K+1 elementten M D B beraberdir kombinizon M+N elementten K Y variantı B beraberdir kombinizon M+K+2 burada olacak M+2 bir de yoxlayaq ben de düz yazmışam sadece bir de yoxlamaq lazımdır M+K+N+3 M+N+K+2 N+K+1 M M+N+K M+K+2 M+2 düzdür her şey uyğunluğu müəyyənləşdirmək lazımdır Bu məsələdə ən yaxşı yol Pascal üç bucağını çəkməkdir. Məsələn, ondan ki, Pascal üç bucağından əslində çox şeylər görülür və mən o üç bucağın bir neçə sətri yazacağım və o sətirdən maraqlı şeylər görünür və onu istəyirəm sizə deyim. Baxın, Pascal üç bucağının necə deyərlər, sıfırıncı sətrində bir dayanır. Sonra 1, 1, sonra 1, 2, 1, 1, 3, 3, 1, 1, 4, 6, 4, 1. İndi baxın, burada maraqlı olan nədir? Maraqlı olan odur ki, məsələn, bu həddə fikir verin. Bu hədd, bu sətir, məsələn, 0, 1, 2-ci sətirdə dayanan bax bu hədd ki var. Bu hədd özünün çiynində dayanan bax bu hədlərin cəmidir. Baxın. Və ya da bu üçə fikir verin. Üçün çiynində nə dayanır? Bu 1 dayanır, bir də bu 2 dayanır. 1 ilə 2-nin cəmi görürsüz 3-dür. Buna baxın. 2 ilə 1-in cəmi 3-dür. Görürsüz. Bax 6-ya fikir verin. 6-ya. Məsələn, məndə yer var. Düşünürəm kamerada da görünür o. Bir sətir daha yazacağam baxın. 1 5 10 10 5, bu da 1. Baxın, 5, 1 ilə 4-ün cəmi görürsünüz. Bax, bunu verir. Bu 4 ilə 6-ın cəmi görürsünüz, 10-dur. Bax, bununla bunun cəmi 10-u verir. İndi biz bunu umumiləşdirə bilərik. Necə? Umumiləşdirmək üçün yeniyəcək. Baxın, mən əvvəl deyim ideyanı, sonra bu hissəni siləcəm, çünki məsələni silə bilmərəm, yer yoxdur. İdeyanı deyim nədir? Məsələn, tutaq ki, bu hədd, Məsələn, təsəvvür edək ki, 1, 0, 1, 2, 3. Bax, bu hədd 3-dən söhbət gedir. Pascal üç bucağının 3-cü sətrində dayanır. Ki verirsinizmi? Bu hədd bərabərdir. Qalxırıq bir sətri yuxarı, yəni bura N demiş isə, bir sətri yuxarı olacaq N çıx 1. Bunlar hamısı kombinizonlarda sözsüz. Yəni, məsələn, kombinizon N elementdən K, digər buradan desək ki, məsələn, K-cı hədd desək, o bərabərdir, bir sətir yuxarı qalxırıq, yenə kombinizon N-1 elementdən, çünki N-1-ci sətirdir, K, çünki baxın, burada 3 neçənci hədd idi, 2-ci, burada da 2 ikinci hədddir. Yəni, kombinizon N-1 elementdən K, bu nədir bəs? Bu isə kombinizon N-1 elementdən K-1-dir. Deməli, kombinizon N elementdən K, yəni 3 elementdən məsələn neçə? 2, 3 elementdən 2 bərabərdir. Kombinizon bir sətir qalxırıq yuxarı 2 elementdən 2, üstə gəlinsə kombinizon 2 elementdən 1. Daha da gəlsək, burada K-ya biz 0 verəndə bunu alırıq, buna 1 deməliyik. Bir deməliydik. Yəni, ideya budur, məsələ ondadır. İdeya budur. İdeya budur ki, kombinizon N elementdən K. Bax, bu. Bax, bu. Bax, bu. Nədir? N elementdən K. Siz yanını yazın belə göstərmək üçün. Bax, bu kombinizon N elementdən K. Bax, baxın, bax, bu hə. Bir sətir yuxarı qalxırıq.
2 dənədin cəmi deyilmi? Bu nədir? Kombinezon N-1 bir sətir yuxarı qalxdıq axı. Bundan əvvəlki, yəni K-1 bu əgər K idisa bundan bir sətir yuxarı qalxıb sola getsək olacaq N-1 elementdən K-1. Bu isə olacaq nə? Bu isə olacaq kombinezon N-1 elementdən yenə K. Demək nə alınır? Alınır ki kombinezon N elementdən K bərabərdir kombinezon N-1 elementdən K-1 üstə gələk kombinezon N-1 elementdən K. Bax bu yəni Pascal üçbucağından alınır. Çox maraqlı bir xassəli təbii ki. Məsələn biz adətən nətər alırıq? Məsələn ikinci sətirdən söhbət gedirsə əvvəl K-ya 0 veririk. Məsələn ikinci sətir hansıdır? Bu da ikinci sətir. İkinci sətirdə K-ya veririk 0. Bu 0-cı həddi, belə deyək. Bu 1-ci həddi. Bu da 2-ci həddi. Belə deyək də. Bu da K-ya 0 da veririk axı orada. Yəni ona görə bu kombinezon elementdən K bu isə bərabər bir sətir yuxarı qalxırsan, bax N idisə olar N-1, K-1. Bir də üstə gələnsən N-1 elementdən K. İndi mən Pascal üçbucağını silmək istəyərdim, amma burada elə yeri düşmüşkən bir maraqlı bir şey də demək istəyirəm. Gəl əvvəl o xassələri buradan qeyd eləyim, sonra kənarları siləcəm. Demə nə aldıq? Kombinezon aldıq ki, N elementdən K, bir sətir yuxarı qalxıram, olur kombinezon N-1 elementdən K-1, üstə gəlinsin kombinezon N-1 elementdən K. Bax, bu kombinezonun mühüm xassəsidir, bunu bilmək lazımdır. Bu məsələdə məhz bundan da bir istifadə eləyəcək. Oldu. İndi mən kombinezonları silirəm. Və buradan bir maraqlı bir şey göstərmək istəyirəm sizə. Baxın. Biz bu məsələyə necə deyərlər? Belə baxsaq, baxın necə. Tutaq ki, necə deyərlər? Diaqonal formasında baxsaq. Bax, mən xətlər çəkəcəm və o xətlərlə kəsişən hədləri toplayacaq. Baxın. Bir buna baxacaq. Sonra buna baxdıq, bax bu. Bunu kəsmir, ha bu. Sonra növbəti diaqonalından olan həd, bax buna baxacaq. Sonra diaqonal həddə olan, baxın, buna baxacaq. Sonra diaqonal həddə olan, bax buna baxacaq. Sonra deməli, diaqonal həddə olan, baxın hələlik, fikir verin, görün nə alınır. Bir qalsın, görürsünüz, bir ilə birin cəmi 2, fikir verirsiniz mi, bir ilə birin cəmi 2-dir, 2 ilə birin cəmi görürsünüz mü, 3-dür, sonra fikir verin, 1, 3, bir də 1, bu olacaq 5, növbətini yazsaz, növbətini, növbəti şey yazsaq, baxın, diaqonalı çəksək, baxın, 3, 4 və burada bir də 1-i kəsir, olacaq 7, necə, 8, fikir verirsiniz, bu ardıcılığa fikir verin, 1, 2, 3, 5, 8, fikir verin, 2, 3-cü ədda fikir verin, 3-cü əd qabaqdakıların cəmidir, yəni 3, 1-dən 2-nin cəmidir, 5, 3-dən 2-nin cəmidir, 5, 8, 3-dən 5-in cəmidir. Növbəti olacaq 13. Bu ardıcılıq təbii ki, bütün riyaziyyatçılara tanışdır. Bu ardıcılığa Fibonacci ardıcılığı deyirlər. Görürsünüz, mən hətta Pascal üçbucağının içərisində Fibonacci ardıcılığı harca gizlənib. Diaqonal boyunca, əgər siz hədləri cəmləsəz, məhz Fibonacci ardıcılığını özün ala bilərsiniz. Bu maraqlı bir şeydi, elə dərhal yadıma düşdü, ona qədər danışdım. Baxın, indi biz Pascal üçbucağını silirik. Bu, bizə lazım deyil. Bu xassəliyini tətbiq eləməyə baxırıq. Keçirik indi bura, baxın. Xassəyə fikir verirsinizmə? Baxın, M plus K oxşadır indi buna. Bax, gəlin bunu yazaq buradan altdan, oxşada bilək. N elementdən K bərabərdir. Kombinezon N minus 1 elementdən K minus 1 üstə gələk kombinezon N minus 1 elementdən K. Baxın, indi oxşadırıq. Baxın. Fikir verirsiniz, burada fikir verirsiniz, birinci indeksləri fikir ikisi də N plus K-dır. Burada da N minus 1-dir, görürsünüzmü?
Burada M minus 1'dir. Niyələr dəyişmək olar da, burada cəm olsun da. Burada K minus 1'dir. Burada, görsünüz, həmin şeyi oxşuyur. Sadəcə, burada M minus 1'in üzərinə 1 gəlib bura qayıdırıq da biz. Düzdür mü? Çünki sətirdən yuxarı qalxanda əvvəlki sətirə qayıtmamışdıq 1'i çıxaraq. İndi bunun üzərinə 1 gəlib bura qayıdırıq. Onda nə alınır? Alınır ki, K olduğu kimi qalacaq, yəni M olduğu kimi qalacaq. Yazıram kombinizon, bura yazacağım M. Çünki burada K'dır, burada K'dır. Fikir verin, burada M'dirsə, burada M olmalıdır. Sonra bir də bir sətir əvvələ qayıtmaq lazımdır. Çünki burada M-1'dirsə, üstünə 1 gəlib bu tərəfə qayıdacaq. İndi bizdə də burada M plus K daxı. Olacaq M plus K plus 1. Görürsünüzmü? M olduğu kimi qalır. Bax, bura baxın, qalır olduğu kimi bu. Sonra isə M plus K ki var. Hani M plus K? Hə, deyil burada. M plus K'nın üzərinə 1 gəlir. Burada minus 1 daxı. Üzərinə 1 gəlib, bax, bunun üzərinə 1 gələndə bura qayıtmırıq. M plus K'nın üzərinə 1 gələndə bura qayıtacaq. Olacaq M plus K plus 1 elementdən M. Dərhal cavab görünür. Fikir verin. Baxın, M plus K plus 1 elementdən M. Ona görə 1-ə elə C-nin özü də uyğun gələcək. İndi keçirik 2-yə. 2-də də fikir verək. Artıq bizə hər şey aydındır. Fikir verin. Bunun üzərinə 1 gəlsək qayıdacaq bura. Məsələn, M plus M minus 1-dirsə, üzərinə 1 gəlsək, nə verəcək? Verəcək kombinizon. Baxaq, bunun üzərinə 1 gəlsək, nə verəcək? 1 islah olacaq, qalacaq M plus N. Bir də, təbii ki, böyüyü. Böyüyü nədir bizdə? N plus 2-dir. Yəni, burada əslində, belədir də bizdə. Birinci M plus 2, sonra 1 çıxırıq, ona görə olacaq M plus 2. Oldu belə. M plus N. Bax, belə. M plus 2. M plus N. M plus 2. Mənə gəlir ki, amma biz bəzi yerlərdə N-lərlə K-ların əvəz... burada biz ikinci eləyirdik. M plus... burada K, K-dır. Üzr istəyirəm, burada K-dır deyirəm də. Oldu belə. M plus N elementdən K plus 2. Baxaq, ya var, görürsünüzmü? M plus N elementdən K plus 2. Ona uyğun gələcək B. İndi keçirik üçüncüyə. Üçüncüdə də fikir verirsiniz yenə. M plus 1-dir. Üzərinə 1 gəlib əvvələ qayıdırıq. Olacaq kombinizon. M plus K, artıq bunu avtomatik eləmək olur. K plus 2 üzərinə 1 gəldi. Bir də bizə böyük lazımdır. M plus 1, M plus 2 burada qalacaq. M plus 2. Ax, belə. Bak, görsünüz mü? O həddi də aldıq. M plus K plus 2, N plus 2. Deməli, ona da Y uyğun gələcək. Ax, belə. Həll etdik. Yəni, Pascal üç bucağından istifadə edib. Bu məsələn dərhal eləmək olur. Sadəcə bir dənə indekslərə çox diqqətlə fikir vermək lazım ki, qarışmasın da aləm bir-birinə. Mən bir də deyirəm, bunun mənası o deməkdir ki, N-ci sətirdə K-cı element bərabərdir. Bir sətir yuxarı qalxırsan, onu Pascal çuzadan görürsən, M-1-ə qalxdıq. Özüylə, yəni məsələn bu ikinci hədd isə, ikinci həddlə ondan əvvəlki, yəni K-1-ci həddin cəminə bərabərdir. Bax, buna deyirlər, Pascal çuzadan alan kombinizonun xassəsidir, bax bu. Bunu da əll etdik. Məsələ nömrə 104-də belə getdi. Sonra keçirik 105-ə. 105-dən əvvəl məncə məsələ yoxdur. Bunu silirəm. Yəni, indekslər biraz ola bilər, çaşdıra bilər sizi. Yəni, təbii, diqqətli olmasanız, diqqətli olmayanda o hamını çaşdıra bilər. Elə mən özüm də çaşdırırım, diqqətli olmayan. Diqqətli olmaq lazımdır ona görə məzmə məsələlərə baxanda. Nömrə 105. Dövlət İmtihan Mərkəzi. Nə deyir? Deyir, uyğunluğu müəyyən edin. Yenə uyğunluq verilib. Mən yenə çəkəcəm. Burada rahatdır. Birinci yazılıb. A bərabərdir. 3A plus 2B. Üstündə 4.
İkinci yazılı A bərabərdir 5 A çıxılsın 3 B'nin üstündə 6 Üçüncü A bərabərdir 4 A minus B'nin üstündə 5 A variantı B bərabərdir 16 B variantı Böyük B bərabərdir 32 C variantı Burada yazılıb C bərabərdir B idi C B nədir dəqiqləşdirəcəyik D olacaq C minus B Bərabərdir 609-a. Y variantı. C minus B. Bərabərdir 211-ə. Bax belə. Nə oxuyuram? Uyğunluğu müəyyən edin. B binomial əmsalların cəmidir. Aha. Yəni nəyin? Kombinizonların cəmi. Yəni, binomun açılışındakı kombinizonların cəmidir. S isə binomial açılışdakı əmsalların cəmidir. Ümumiyyətlə, Newton binomunda binomial əmsalların cəmi, bax, buradan yazıram sözlə, binomial əmsalların cəmi, Bu bərabərdir 2 üstü n-dir. Yəni, baxın, budur. Burada 4-dir n, burada 6-dır, burada 5-dir. Amma ümumiyyətlə əmsalların cəmini tapmaq üçün ən yaxşı yol nədir? Əgər bu, məsələn, açılışdakı əmsalların cəmini tapmaq istəyirsənsə, burada A-nı da yerinə 1 qoy, B-nı da yerinə 1 qoy, doğrudan deyilədir də. Əgər təsəvvür edin ki, bunu açmışsınız, burada 4 olduğu üçün 5 hədi var. Hamısında birincidə A-lar iştirak edir, sonuncuda B-lər, qalanlarında A və B-lər iştirak edir. Əgər A və B-nin yerinə siz bir yazsaz orada, onda bütün əmsalların cəmini tapmış olacaqsınız da təbii ki. Deməli, bütün əmsalların cəmini tapmaq üçün burada A və B-lərin yerinə birlər yazmaq lazımdır. İndi B bizdə binomial əmsalların cəmidir. Gəlin, bütün hallar üçün binomial əmsalların cəmini tapaq. Məsələn, bunun üçün. Bunun üçün binomial əmsalların cəmini markeri dəyişim. Baxın, binomial əmsalların cəmi birinci üçün nəyə bərabər olacaq? Birinci üçün olacaq... Nəsə, görüntü arada bir itir. Ax, belə. Davam edirik. Deməli, bir binomial əmsalların cəmidir. İndi isə açılışdakı əmsalların cəmi isə kənarda yazıram. Onlara S deyə bilər. Hətta biz burada S də bərabərdə yaza bilərik. İkinci üçün indi bunu yazaq. İkinci üçün necə olacaq? S bərabərdir. Baxaq. A və B-nin yerinə 1 yazsa, olacaq 5 çıxılsın 3, üstündə 6. O da bərabər olacaq 2 üstə 6. O da deyəcək 64. Üçüncü... S bərabərdir. Baxaq, bax, bura. A ilə B-nin yerinə qədər 1 yazsa, olacaq 4 minus 1 üstü 5. O da bərabər olacaq 3 üstü 5. O da bərabər olacaq 243. Hamısını tapdıq. İndi qalır uyğunluğu müəyyən etmək. B16-dır. Mən üstdən yazacağım. Buradan yəqin ki, görür hamı. Mən üstdən yazacağım. 1-ə nə uyğun gəlir? B16-dır, baxırıq. B16-dır. Bəli, bizdə elə bir cavab var. B16-dırsa, 1-ə uyğun gəldi A. Sonra, adətən C, B-yə bərabər olan hal, hal var. Baxın, C, B-yə bərabər olan hal. Gəlin, ikinci də altından yazaq, baxın. C-nin B-yə bərabər olduğu hala, baxın, ikincidə fikir verin. İkincidə. Fikir verirsiniz mi? İkincidə B64-dür. S isə o da 64-dür, görürsünüzmü? Deməli, ikinciyə S uyğun gələ bilər.
Sonra B'nin 32 olduğu məqam var mı? B'nin 32 olduğu məqam var. O 3-cüyə uyğun gələcək. 3-cü də olacaq A. Sonra C çıxılsın B 609'dur. Gəlin baxa görə o hansına uyğun gələcək. 609. Hətta burada avtomatik görünür. Bax buna baxın 625. Burada isə 16. 625-dən 16-nı çıxanda edir 609. Deməli belə çıxır ki 609 verir bu fərq. Onda belə çıxır ki o uyğun gələcək nəyə? Birinciyə. Birinciyə. A, burada mən A niyə yazdım? Bir dəqiqə. 3-ə bu düz yazmadım. 3-ə nə uyğun gəlir dedik? Bir dəqiqə. Biz diqqətli olmaq lazımdır. 1-ə uyğun gəldi A. 2-yə uyğun gəldi C. Düzdür. Sonra 2-yə C. 3-də 32 idi. Hə, 3-ə uyğun gələcək B daha doğrusu. 32 idi. Sonra belə üstəlik 1-ciyə yenə C çıxılsın B eləyəcək bizdə 609. 1-ciyə D-də uyğun gələcək. Bir də qalır C çıx B bərabər 211 fərqi. 211 burada məncə uyğun gəlir. Baxın 243 çıxılsın 32. Bu məncə 211 eləyir. Bəli, bu 211 eləyir. Bu uyğun gələcək 3-cüyə. Yəni 3-cüyə uyğun gələcək Y. Ax belə. Bu məsələnin həll olacaq. Bax belə. Yəni burada biraz diqqət tələb edir. Məsələ əslində sadə sualdır. Növbəti sual. Keçirik. Deməli bu oldu 105. Bunu həll etdik. İndi keçirik 107-yə. Nəsilə? Nömrə 107. Çevrə üzərində A, B, C, D, E, F, H nöqtələri ardıcıl qeyd olunmuşdur. Təpələrindən ikisi A və B nöqtələrində olan neçə 5 bucaqlı çəkmək olar? Gəlin bir dənə çevrə çəkək əvvəl, görək ümumiyyətlə söhbət vəbşi nədən gedir burada? Nöqtələri qeyd eləyək. Deməli, burada 7 nöqtədir. A, B, C, D, E, F, bu da olsun H. Bu nöqtələr ardıcıl qeyd olunub. Təpələrindən ikisi A və B nöqtələrində olan neçə 5 bucaqlı çəkmək olar? Deməli, A və B necə deyərlər, fiksə olunub artıq. Tutaq ki, A fiksə olundu. Baxın, bu fiksə olundu. Bunun üstündə belə bir xətt çəkirəm. B nöqtəsi də fiksə olunub. Onun üstündə xətt çəkirəm. İki təpə məlumdur. İndi qalır o digər üç dənəni seçmək. Maraqsıdır ki, digər üç dənəni bu 1, 2, 3, 4, 5. Bu 5 dənədən istənilən 3 dənə bununla bir yerdə birləşəndə o 5 bucaqla verəcək mənə. Yəni, məsələ nəyə gətirir? 5 elementli çoxluğun 3 elementli mümkün alt çoxluqların sayının tapılması məsələsinə gətirilir. Əgər biz bu 5 elementli çoxluğun mümkün 3 elementli alt çoxluqların sayını tapsaq, o bu 2 dənə ilə birləşəcək və həmişə 5 bucaqlı verəcək. Çünki alt çevrənin üzərindədir. Onda deməli biz nəyi tapmalıyıq əslində? Biz yazacaq belə kombinizon 5 elementdən sadəcə 3. Bu da bərabər olacaq. Kombinizonun xassəsindən istifadə etsək, bunu yazmaq olar kombinizon 5 elementdən 2. Buradan nə yazmaq olar bəs? Yazmaq olar 5 vur 4 bölünsün 2 vurulsun 1. O da bərabər olacaq neçəyə? 10-a. Bax belə. Belə 10 dənə 5 bucaqlı var. 2, məncə 2 dənə təpə fiksə olunmuşdu, bəli.
Deyəcə 5 bucağlı çəkmək olar. Digər 3 dənəsini istənilənin seçirəm. Onlar bizə 5 bucağlı verəcək həmişə. Ona cavabı 10 olacaq. Ah, belə. İndi növbəti sual. Növbəti sual 109. Aşağıdan yazıram. Nömrə 109 dim. Altı fərqli riyaziyyat, üç fərqli kimya, yeddi fərqli fizika dərsliklərindən müxtəlif fənnə aid olan üç kitabı neçə müxtəlif üsulla seçmək olar? Deməli, altı fərqli riyaziyyat, belə bir şey yazarlar, altı əgər yazıram, yəni riyaziyyat, sonra üç kimya, üç yazıram kimya və yeddi fizika, hamısı fərqli dərsliklərdir. 7 fizika. 6 riyaziyyat, 3 kimya, 7 fizika dərsliyi var bizdə. Deməli, müxtəlif fənnə aid olan 3 kitabı neçə üsulla seçmək olar? Bu nə deməkdir? Əslində qalsa burada söhbət vurma prinsipindən gedəcək. Baxın, niyə? Çünki elə isə bilin ki, 6 kitabdır. Burada kimyadan 3 kitabdır. Burada isə 7 fizika kitabı var. Elə bir biz hər dəfə nə edirik? Bundan bir dənə götürürük, bundan bir dənə götürürük, bundan bir dənə götürürük. Onda belə çıxır ki, bütün mümkün variantların sayı neçə dənə olacaq? Bütün mümkün variantların sayı olacaq 6 vurulsun, 3 vurulsun, 7 vurma prinsipi. Yəni Dekart təsirinə görə gedəcək də təbii ki bu. Çünki 6, 3, 7 hərəsindən bir dənəsini götürürsən, orada ispat eləmək olur ki, çoxluların elementlərin hasilindən söhbət gedir. 6 vurulsun 3 eləyəcək 18, 18 vurulsun 7, o da eləyəcək 126. Bax belə, ona görə cavab 126 olacaq. İndi, neçə müxtəlif üsulla seçmək olar, üsulların sayı 126-dır, əslindən bir dənə götürmək lazımdır. Sonra növbəti sual 111-dir. 111. Oxşar sualdır, amma eləməyə olar onda. Baxın, silirəm yuxarını. Gəlin baxaq. Nömrə 111. Çevrə üzərində 8 müxtəlif nöqtə qeyd olunmuşdur. Başlanğıcı və sonu bu nöqtələrdə olmaqla neçə vektor çəkmək olar? Baxın, çəkirəm. Təsəvvür edək ki, 8 nöqtəni qeyd edirik. 1, 2, 3, 4, 5, 6, 7, 8. Yazaq 1, 2, 3, 4, 5, 6, 7. Bax, bu da 8. İndi gəlin belə eləyək də. Məsələn, əgər biz vektor çəkmək istəyiriksə, onda belə deyək də, biz belə eləyək. Əvvəl, bizə bu nöqtələrdən ikisi lazımdır. Amma burada bir məsələ var. Biz məsələn, bu nöqtələrdən ikisini birləşdirsək, yəni, necə deyək, çevrənin vətənin çəksək, baxın. Aha, burada birilərin üçə aid iki vektor var. Biri, belə yönəlir o vektorun, o birisi isə ona əks yönəlir. Onda biz belə eləyə bilərik. Biz belə eləyə bilərik. Necə? Bu nöqtələrin istənilən ikisindən keçən düz xətlərin ümumi sayını taparıq. Onu vurarıq 2-yə. Niyə 2-yə vurarıq? Çünki hər düz xətdə 2 vektor qarşı qoyulur burada. Belə deyək, bək daha izləri gözəldir düşünürəm. Yəni, bu düz xətdə birdən üçən keçən düz xətdə 2 vektor qarşı qoyulur. Necə belə demək mənim xoşuma gəlir nəsə. Hə, onda demək 8 nöqtədir. Onlardan istənilən ikisini seçirik. Yəni bu o deməkdir ki, 8 elementli çoxluğun 2 elementli mümkün alt çoxluqların sayını tapırıq. Sonra onu vuracaq 2-yə. Çünki hər bir düz xətdə 2 vektor qarşı qoyulur. Onda yazmaq lazımdır ki, 2 vurulsun kombinizon
8 elementdən 2 istənilən ikisini seçirəm bu yoluna. Bu da vurma da. Bu da bərabərdir. Olacaq 2 vurulsun 8 vur 7. Kombinizonu hesablayırıq. 2 vurulsun 1. Bunlar getdilər. Cavab oldu 56. Deməli belə vektorların sayı olacaq 56 dənə. İstənilən 2 dənə. Siz məsələn bununla bunu da birləşdirə bilərsiniz. Baxın. Bu bir vektor olacaq, bir daha buna əks vektor var. Yəni bu düz xəttdə 2 vektor qarşı qoyur. Və yaxud da ki bu düz xəttin üzərində 2 vektor yerləşir demək biraz xoşuma gəlmir. Ona görə qarşı qoyur cümləsi ilə ifadə edirəm. Oldu belə. Sonra nömrəyə gəlir sonra 110 deməli 1-i həll etdik. 113 gəlir indi. Gəlin 113-ə baxaq. O da binomla bağlıdır. Buradan yazıram. Nömrə 113. Dim. Yazılıb ki, x plus 2y üstündə m binomunun açılışındakı binomial əmsalların cəmi tək yerdə duran binomial əmsalların cəmindən 32 vahid böyük olarsa 3-cü həddin binomial əmsalını tapın deyir. Bu açılışda bütün binomial əmsalların cəmi küsdü n-dir. Və ispat etmək olur ki, mən öz şagirdlərlə dərs keçəndə onu ispat eləmişəm, hətta onu burada ispat eləməyəcəm, ona vaxt yoxdur. Tək yerdə dayanan binomial əmsalların cəmi cüt yerdə dayanan binomial əmsalların cəminə bərabərdir. Tək yerdə yəni nə deməkdir? Yəni birinci, üçüncü, beşinci dayanan əmsalların cəmi cüt yerdə dayanan binomial əmsalların cəminə bərabərdir. Və ona görə əgər bütün əmsalların cəmi küsdü n-dirsə, binomial əmsalların cəmi küsdü n-dirsə, tək yerdə dayanan binomial əmsalların cəmi də cüt yerdə dayanan binomial əmsalların cəminə bərabərdirsə, onda cüt yerdə dayanan binomial əmsallar və yaxud da tək yerdə dayanan binomial əmsalların cəmi olacaq 2 üstü, təbii ki, bunun yarısı da yəni. 2 üstü n-1. İndi 2 üstü n bərabərdir. 2 üstü n-1 deyir ki, bu, bundan 32 vahid böyükdür. Elə deyir, 3-cü həddin binomial əmsalını tapın. Əslində, mən bu 3-cü həddin özündə tapa bilərəm və binomial əmsalı indi görə necə tapacaqam. Baxın, 3-cü həddin binomial əmsalı. Bu, bunun yarısıdır. Ona görə bunu o tərəfə keçirdiyində elə bunun özü qalacaq. Yazmaq lazımdır ki, 2 üstü n-1 bərabərdir. 32-ni də yaza bilərəm, 2 üstü 5. Buradan alacaq ki, n-1 bərabər olacaq 5-ə, n bərabər olacaq 6-ya. İndi n oldu 6. İndi bizə lazımdır axı 3-cü binomial əmsal. Ona görə biz hesablayacağıq kombinizon. Bax burada çox diqqətli olmaq lazımdır. Adətən uşaqlar belə bir səhv eləyirlər. Məsələn deyir 3-cü həddin binomial əmsalını tap, götürür yazır kombinizon 6 elementdən 3. Elə yazmaq olmaz. Burada söhbət gedir kombinizon 6 elementdən 2-dən. Çünki niyə görə? Çünki 1-ci həddin binomial əmsalı kombinizon n elementdən 0-dır. 2-ci həddə n elementdən 1-dir. 3-cü həddə n elementdən 2-dir. Ona görə 6 elementdən 2 hesablanmalıdır. Bu da bərabər olacaq. 6 vurulsun 5, bölünsün 2 vurulsun 1. Bu da eləcək neçə? Eləcək 15. Deməli, 3-cü həddin binomial əmsalı olacaq 15. Onu da həll etdik. Bax, belə. Sonra, məsələ nömrə 115. 115. Bu da birləşmələr nəzəriyyəsi ilə bağlıdır. Hələ baxaq. Nömrə 115. Dim. Bir dəqiqə görüntüyə baxaq görək. Aydan biri görüntü itir.
mənşə qaydasındadır. Hə, 115. Bilik yarışmasında bir komandanın 9 üzvündən 5 iştirak etməlidir. Seçilən 5 nəfərdən də ikisi kapitan və onun köməkçisi olmalıdır. Seçim neçə fərqli üsulla yerinə yetirilə bilər? Deməli, nə eləmək olar? 9 üzvündən 5-i iştirak eləməlidir. 9 dənə adam var. Onlardan 5-in seçmək lazımdır. Biz bunu neçə üsulla eləyə bilərik? Bunu biz eləyə bilərik kombinizon. 9 elementdən 5 üsulla bu 5 nəfəri, istənilən 5 adamı götürürəm mən. Amma maraqlısıdır ki, bu qədər sayda, necə deyərlər, bu qədər 9 elementli çoxluğun 5 elementli mümkün alt çoxluların sayı, baxın, budur. 9 elementli çoxluğun 5 elementli alt çoxluların sayı, baxın, budur. Bunların sayını tapdıq, sonra isə bizə lazımdır ki, o hər bir çoxluq ki var, ha, tapmışıq, ha, orada 5 element olacaq. O 5 elementdən, yəni 5 adam olacaq orada. O 5 adamdan kapitan və onun köməkçisini seçmək lazımdır. A, burada bir məsələ var idi. Kapitan, tutaq ki, baxın, bu kapitan, kapitan, bu da onun köməkçisi. Kapitanı seçmək lazımdır, bir də onun köməkçisini seçmək lazımdır. İndi biz, əgər o 5 elementlidirsə, baxın, əgər 5 elementlidirsə, onda bu kapitanı seçmək olar 5 üsulla. Üçə artıq kapitan seçilibsə, köməkçini seçmək olar 4 üsulla. Onda demək ki, o 5 elementli çoxullar gəldilir ya, orada kapitan və köməkçini hər bir üsulda 20 variantla seçmək olar. 5 vurulsun 4, bərabərdir 20 variantla seçmək olar onu. Amma bizdə çoxulların sayı bu daxı. Və hər bir çoxluqda kapitan və köməkçini 20 üsulla seçmək olarsa, onda bütün variantların sayı olacaq 20 vurulsun həmin bu say. Yəni kombinizon 9 elementdən 5. O da bərabər olacaq 20 vurulsun, belə deyək də, oldu belə. İndi kombinizon, bu nəsə permütasiyada yazmaq olardı, amma belə mən düşünürəm daha yaxşıdır. Kombinizon 9 elementdən 5-i biz hesablamalıyıq. Necə hesablayacaq? Onu yazacaq 9 vurulsun 8 vurulsun 7 vurulsun 6. Aşağıda olacaq 5, 4, 3, 2, 1. 6-lar getdi. 20-lər getdi. Qaldı neçə? Qaldı 72 vurulsun 7. 72 vurulsun 7. Bu neçə eləyəcək? Məncə 72 eləyəcək. Düz yazmışam mən. 72 vurulsun 7. Bu da eləyəcək 4. Bir yadda 504. Düşünürəm, hesablamada səhv etməmişəm. Bax belə. İkisi kapitan və köməkçisi olmalıdır, bəli, doğrudan da onu seçdik. Onu 20 sulla etmək olar. 9-dan da 5-in götürməli idi, götürdük. 20 vuruldu, 9 elementdən 5-ə. Bir də, görsünüz, baba, fikir verirsinizmi? Bir də dəqiqə, baba, burada görsünüz, bir dənə şey unutmuşam hesablamada. Baxın, burada dənələ 5 var axı. 9, 8, 7, 6, bir də burada 5 var hələ, üstəlik. Həmişə belə şeylər, görsün, uşaqlar qarşımda olanda həmişə onu düzəldirlər mənim üçün, amma mən indi o görsün, uşaqlar yoxdur qarşımda. Çox təəssüf. Olacaq 63, vurulsun neçə? 8-5-ə vurduq, elədik 40. Bunu hesablamaq lazımdır. Neçə eləyəcək? Bu eləyəcək 2520. Çox qəribə bir ədəd alındı. Bu 2520 çox maraqlı bir ədəddir. Çünki 2520 birdən 10-a qədər bütün ədədlərə deyək də, indi orada rəqəmlər ədədlər də var, ədədlərə bölünə bilən ən kiçik çox rəqəmli ədəddir 2520. 2520 birdən 10-a qədər ədədlərə bölünə bilən ən kiçik çox rəqəmli ədəddir. Qalıqsız bölünə bilən də sözsüz. Cavab oldu 2520, hesablamanı düzgün aparmaq lazımdır.
İndi. Məsələ nömrə 119. Nömrə 119. Yazıram burada. 119. Yenə dimdi. Qutuda N sayda yaşıl, M sayda qırmızı və 8 sarı küləcik var. Eyni anda çıxarılan 3 küləciyin üçünün də müxtəlif rənglərdə olduğu halların sayı 40-a bərabərdirsə, olsun, M plus N-i tapın. 119 idi bu növbət, sual. 117 də var, deyə 117-ni buraxdıq ortada. Keçdi 119-a, ebi yoxdur. 117-ni növbəti dəfə eləyərik. Deməli, nə deyir? Qutuda N yaşıl, yazıram. N yaşıl. Sonra N yaşıl. M qırmızı. M qırmızı. Bir də 8 sarı kürəcik var. 8 sarı. Eyni anda çıxarılan kürəciyin 3 kürəciyin üçünün də müxtəlif rəngdə olması lazımdır. Burada indi. Aha. Deməli belə. İndi baxın. Davam edək. Yaşıl, qırmızı, bu da sarı. Məsələ ondadır ki, bax bunu, bu necə deyərlər, yaşılı, biz seçə bilərik N üsulla. Qırmızını seçə bilərik M üsulla. Sarını isə 8 üsulla seçə bilərik. Onda bunların hamısı bütün mümkün variantlarının sayı olacaq. N vurulsun M vurulsun 8. Bərabərdir, bu bizə verilib 40. Onda burada nə yazırıq? Yazırıq ki, M vurulsun M bərabər də alınır 5. N və M təbii ki, natural ədədlərdir. Və məsələdə bizə nə soruşur? Bizdən soruşur M plus N. M plus N-i soruşur. Və maraqlısı odur ki, əgər M və N, bax buradan qeyd edirəm onu, M və N natural ədədlərdirsə, onda M və N natural ədədlərdirsə, onda hasili 5-dirsə, məcburən N bərabərdir 1, M bərabərdir ya 5 olmalıdır və ya yazıram və ya M bərabərdir 5, M bərabərdir 1 olmalıdır. Onda bizə lazımdır ki, M plus N cəmini tapaq. M plus N bərabərdir 5 üstə gələk 1, olacaq 6. Bax belə. Nə həll etdik? Bizdə N ilə M-in arasında demədiyi üçün ki, hansı böyüdür, ona görə bu variantın ikisi doğrudur, amma ən azından bizdən M plus N-i soruşur, ona görə cəm 6 olacaq. Məncə aydındır. Növbəti sual. Keçirik, məsələ nömrə 117-yə, çünki ortada qalmışdır, bizim onu eləməliyik. 117, yazaq. Nömrə 117. Dim. Baxın belə. Hə. Deməli, qutuda müəyyən sayda yaşıl. Yaşılın sayı bizə verilməyib, ona görə o sayı deyəcək N yaşıl. 4 sarı, 4 sarı, 6 qırmızı kürəcik var. 6 qırmızı kürəcik var. Eyni zamanda çıxarılan 2 kürəciyin eyni rəngli olması hallarının sayı 57-dir. Deməli, 2 kürəcik çıxarılır.
İkisi de lazımdır ki bize eyni rengde olsun. İndi qulağısın. Eğer eyni rengde olması lazımdırsa, ola ya yaşılan içinden çıkmalıdır o iki dənə. Ya sarıdan çıkmalıdır, ya kırmızıdan. Onda ne yaza bilərik? Eğer onlar mesela yaşıldan çıksa, olacak kombinizon N elementler 2. Eğer yaşıldan çıksa, yaşıldan, ne demek? Yani N dənə yaşıl küləcik var. Onlar içerisindən 2 elementli bütün mümkün alt çoxularsa olacak N elementler 2. Üstə gələk, kombinizon olacak 4 elementler 2. Üstə gələk, kombinizon 6 elementler 2 uyğun olarak. Bütün allarsa, bax bu olacak. N elementler 2. 4 elementdən 2, 6 elementdən 2. Bütün mümkün halların sayı. Çünkü ikisi çıxır, o ikisi çıxan ya bundan olmalıdır, ya bundan olmalıdır, ya bundan olmalıdır. Ah belə. İndi həll etdik. Bərabərdir bu neçə verilib bizə? Əvvəl ona da baxaq. Bərabərdir verilib, məsələn növrə 117-də verilib, bu bizə 57. Və bizə nə deyir? Deyir ki, əvvəlcə neçə yaşıl kürəcik var idi? N-i tapmaq lazımdır. Gəlin hesablayaq. Bu olacaq N, vurulsun N-1, bölünsün 2, üstə gələk. Kombinizon 4 elementdən 2 olacaq. 4 vurulsun 3, bölünsün 2, vurulsun 1, üstə gələk. 6 vurulsun 5, bölünsün 2, vurulsun 1. Bərabərdir 57-yə. Bunlar bir-birinə gedəcək, burada qalacaq 2. Bunlar bir-birinə gedəcək, burada qalacaq 3. 3 vur 5, elədi 15. 2 vur 3, elədi 6. 15 plus 6, elədi 21. 21-i keçirəcək bu tərəfi olacaq N. N minus 1 bölünsün 2, bərabərdir 57, çıxılsın 21. 57-dən də 21 çıxanda biz alacaq 36. Burada, yəni, belə işarə edeyim, bu bizə verəcək 36, onda yerə yazacaq, yazacaq n kvadrat, çıxılsın n, 2 vurulacaq 36, eləcək 72, çıxılsın 72, bərabərdir 0-a. Belə, həll etdiyi burada. İndi, avtomatik buradan kökləri də tapmaq olar. Viet teoremindən görünür ki, n1 9-dur. N2 isə mənfi 8-dir. Təbii ki, N natural ədəddə ona görə bu ola bilməz. Deməli, belə çıxır ki, say 9-dur. Deməli, əvvəlcədən 9 yaşıl kürəcik var idi orada. Bunu da həll etdik. Sonra növbəti suala keçirəm. Söhbət indi gedəcək 121-dən. Yüz yirmi bir. Deməli, təsvir olunub bir sütun. Mən o sütunu çəkən deyiləm, ama kamerada göstərəcəm, baxın. Təsvir olunan sütunu göstərirəm. Bir dəqiqə. Deməli, o sütun baxın budur. Görürsünüz mü? Biz kameranı düzəldək. Bax, bu da o sütun. Diagramda deyir, 3 torbada verilmiş ağ və qara kürələrin sayı verilmişdir. Bu torbaların hər birindən eyni zamanda bir kürə çıxarılır. Onların üçünün də eyni olmasının mümkün hallarının sayını tapın deyir. Deməli, belə eləyirik. Əgər üçünün də eyni rəngdə olmasını istəyiriksə, fikir verin. Hər torbada ağlar da var, qaralar da var. İndi üçün çıxardırıqsa bu deməkdir ki, üçü də ağ olmalıdır. Ya da üçü də olmalıdır nə? Ya da üçü də olmalıdır bunun qara. Ya üçü də ağ olmalıdır, ya üçü də qara olmalıdır. Yəni, əgər biz... qaradır da bu. Bəli, qara. Üçü də, ya üçü ağ olmalıdır, ya da üçü qara olmalıdır. İndi biz ağların sayını hesablaya bilərik. Baxın burada. Burada ağların sayı neçədir? 7-dir. Burada bax, ağların sayına fikir verirsə, ağların sayı burada 8-dir. Burada isə ağların sayı neçədir? 3-dür. Deməli, onda belə çıxır ki, birincidən götürmək olar neçə üsulla? Ağdan
bir dənəsi mütləq götürmək lazımdır. Bir dənə kürə çıxarılır axı. Ağdan götürülməlidir. Olacaq 7 elementdən 1. Burada olacaq nə? 8 elementdən 1. Yəni 8 sulla götürmək olar buradan ağdan. Buradan ağdan isə götürmək olar neçə sulla? 3 sulla. Deməli olacaq nə? 7 vurulsun 8 vurulsun nə? 3. Baxın, bir variant budur. Ya da 3-ü də qara olmalıdır axı. Qara variantı üçün də həmin şeyi təkrar eləyəcək. Məncə bu aydındır. Gəl indi lövhəyə qayıdaq. Və lövhədə bunu artıq mən şəklin göstərdiyimə görə özün diaqramı çəkə bilərəm. Baxın. Mənə nə alınır? Deməli, bir dəqiqə, onu silirəm. Diaqramı artıq çəkməyəcəm. Hə. Deməli, nömrə 121. İndi ağların sayını tapırıq. Birinci torbada, yazırıq, bax, birinci torbada, birinci torba. Torbada neçə ağ var? Gəlin, baxaq. 7 ağ var. Neçə qara var? 3 qara var. İkinci torbada, baxaq ikinci torbaya, 8 ağ var, 10 qara var. Üçüncü torbada vəziyyət necədir? Üçüncü torbada 3 ağ var, yazıram 3 ağ. Və 3 ağ, 6 qara var. Mən də düz gördüm hamısın. Həll etdim. Yazdım yəni. İndi bizə lazımdır ki, yəni torbadan birini götürək, o eyni rəngli olmalıdır. Yəni, məsələn, 3-ü də ağ olmalıdır. Ağ olmalıdırsa, onda ağı seçmək lazımdır burada 7 dənənin içərisindən. Onu 700 sulla etmək olar. Burada onu 800 sulla etmək olar. Burada isə 3 sulla etmək olar. Onda olacaq 7 vur 8 vurulsun 3. Üstə gələk. Burada 3 qaranı seçmək olar 3 sulla. 10 qaranı seçmək olar 13 sulla. Bir də 6 qaranı 6 sulla. Olacaq 3 vurulsun 10. Bütün mümkün halların sayı vurulsun 6. Bu da bərabərdir. Neçə eləyəcək ki bu? Bu eləyəcək 180. Məncə düz hesabladım. Üstə gələk 21 vurulsun 8. O da elədi 168 elədi. Bu da neçə eləyəcək? O da bərabərdir. Olacaq 8. Burada olacaq deməli 4. Burada olacaq məncə 348 olacaq məncə burada. 348. Yəni 348 sulla biz bunu həll edəcək. Deməli, mesajlara bir dənə baxıram. Hə, hər şey qaydasında. Oldu belə. 348. 348 sulla bunu etmək olar. Mümkün halların sayı 348 olacaq. Sonra növbəti sual 123-cü sualdır. Gəlin 123-cü sualına baxaq. Nömrə 123. 123. 123 deyim. Nə deyir sual? Deyir ki, çevrə üzərində A nöqtəsində daxil olmaqdan M plus 1 sayda müxtəlif nöqtə qeyd olunmuşdur. Deməli, belə çıxır ki, çevrədir. Burada bir dənə qeyd olub A nöqtəsi. Qalan nöqtələrin necə deyərlər sayı burada N-dir. Çünki ondan bir yerdə M plus 1 idi axı. Təpələrdən biri A olmaqla, deməli A ucu fiks olunub. Belə deyək də, A olmaqla üç bucaqların sayı 36 olarsa, N-i tapın, deyir. Nə deməkdir bu? Əgər biz üç bucaq qurmaq istəyiriksə, burada
en dənə nöqtədən ürəyim endi buradan en dənə nöqtə var da. En dənə nöqtədən ürəyim istəyən 2 dənə bu ailən 3 bucaq verir. Deməli onda belə çıxır ki bu en dənə nöqtədən elə 2 dənəsin seçmək üsullarının sayı lazımdır. Bizə o qədər sayda da 3 bucaq olacaq da. Onda nə yazmaq olar? Yazmaq olar ki kombinizon en elementdən sadəcə 2-sini seçirik və onların sayı bizə verilib 36-dır. Bərabər yazırıq 36. İndi kombinizonu hesablasaq olacaq n vurulsun n minus 1 bölünsün 2 bərabər olacaq 36-ya. Buradan alacaqsınız ki n kvadrat çıxılsın n birbaşa yazıram 72 vaxt itirməmək üçün 72 bərabər 0-a. Hər şey doğrudur da n kvadrat çıx n çıxılsın 72 bərabər olacaq 0-a. Və avtomatik buradan təbii ki köklər də görünür. Görünür ki, bunun kökləri n1, 9, n2 də mənfi 8-dir. Amma təbii ki, mənfi kök bizi maraqlandıra bilmək, çünki natural ədəddir. Yəni, oldu 9. Nəinki natural ədəddir, yəni 2-dən də böyük bərabər olmalıdır. Bax, belə. Həll etdik. N oldu 9. 123 də həll olundu. Dəhətdə 113 də deyilmişdi. Onu da həll etdik, bəli, həll etdik hamısını. Bir də qaldı 125. İndi də onu həll eləyək. 125-i. Silirəm hamısın. Nömrə 125. Ax belə. İndi verilmiş A, B, C, D, burada nöqtələr verilib A, verilib B, verilib C, D, bir də balaca hərflərdə verilib A, B və C. Hərflərinin bütün mümkün yer dəyişmələri aparılır. Böyük hərflə başlayıb, böyük hərflə qurtaran halların sayını tapın deyir. Aha. Gəl necə deyərlər dəlikləri, yəni deşikləri çəkək. Belə də rahat olur həmişə məsələləri hesablamaq və başa düşülən olur. Böyük hərflə başlayıb böyük hərflə qurtarmalıdır. Bu nə deməkdir? Bu deməkdir ki, məsələn, bura A yazsaq, bura artıq A yaza bilməyəcəyik, bu üçündən birini yazmalıyıq. Yəni, da yeri dəyişik də olur. Məsələn, bura A, bura B yazılsa, bura B, necə deyərlər, bura B, bura A da yaza bilərsən. Onda belə çıxır ki, bu iki dənə deşiyi biz böyük hərflə doldurmalıyıq, düzdürmü? Birinci deşiyi doldura bilərik 5 üsulla. 5 dəyə daha çox 4-dür bizdə hərflərin sayı. 4 üsulla. O birisi isə 3 üsulla. Belə. Qalanlarını da təbii ki, biri yazacaq sözsüz. Yerdə əgər ikisini çıxsaq, qaldı 1, 2, 3, 4. Bunun məsələn doldurma olaraq 5 üsulla, o birisinin 4 ilə, o birisi 3 ilə, o birisi 2 ilə, o birisi 1 üsulla. Ona təbii ki, onda bütün mümkün halların sayı necə olacaq? Bu hasil bizə verəcək, necə deyərlər, 5 faktorialdır da, bu elə deyək. 5 faktorial bizə 120 verir. 120 olacaq belə 120 hasil vurulsun 12. O deyəcək 1440 eləyəcək. Yəni 1440. Və yaxud da belə də əslində təsəvvür eləmək olar ki, bu ikisini doldurmaq olur, belə deyək də, burada bu ki var, bu dəliklər ki var. Bunun birincisindən mən böyük hərf yazmalıyam, sonuncuda da böyük hərf yazmalıyam. Bunu neçə üsulla eləyə bilərəm mən? Onu eləyə bilərəm mən 12 üsulla. 12 üsulla. Və bütün mümkün yer dəyişmələrində sayında, yəni hər birində bu hər bir üsulda, yəni bu ortadakıların bütün mümkün yer dəyişmələri hamısı böyük hərflə başlayıb böyük hərflə qurtaracaq. Deməli belə çıxır ki, burdakı üsulların sayı əgər mən 12-yə vursam, tapacağam ki, mümkün halların sayı neçə dənədir. Bax belə 1440 məsələnin cavabı olacaq. Sonra İndi keçirik ehtimal nəzəriyyəsinə.
Ehtimal nəzəriyyəsində birinci məsələ gəlir I-21. Məsələ I-21 gəlir, bəli. Gəlir yazaq I-21-i. Ehtimal nəzəriyyəsindən. Məsələ növrə I-21. Bir ki, ehtimaldan yazırıq. Nə deyir məsələdə? Məsələn, əvvəl şərtini oxuyaq. İki zəri eyni zamanda atdıqda üst-üzə düşən xallar fərqinin sadə ədəd olması hadisəsinin ehtimalını tapın. İki zəri eyni zamanda atırlar. Üst-üzə düşən xallar fərqinin sadə ədəd olması. Aha. Biz belə bir şey eləyə bilərik. Gəlin zərdəki xalları elə belə yazaq. İki zər deyil. Burada bir şey göstərmək istəyirəm. 3, 4, 5, 6. İkinci zərdə yazıram. Bu birinci zər idi. Bir də ikinci zəri yazıram. 1, 2, 3, 4, 5, 6. Bax belə. İndi deyir ki, xallar fərqidir, necə deyərlər, sadə olması. Gəlin belə deyək, biz bu hadisəni, yəni xallar fərqinin iki zərə atdıqda, bir yerdə atdıqda, eyni zamanda atdıqda, xallar fərqinin sadə ədəd olması hadisəsinin inkarını tapaq. İnkarı olan hadisə nə deməkdir? Əgər xallar fərqi sadə deyilsə, bu o deməkdir ki, xallar fərqi sıfırdır. Bu bir. Xallar fərqi birdir. Bir də xallar fərqi mürəkkəb ədəddir. Gəlin o halları tapaq. Mənə yolda daha rahat olacaq. Xallar fərqi sıfır olması üçün qoşalar düşməlidir. Hal-hazırda qoşalar bizdə 6 dənədir. Bu bir. Qoşalar. Bir qoşa, iki qoşa, üç qoşa. Xallar fərqi sıfırdır. Sonra xallar fərqinin bir olması söhbəti var. Bir olması, aydın məsələ ki, onları qeyd edə bilərik. 1, 2, sonra 2, 1, sonra 3, 4, 4, 3, sonra 4, 5, 5, 4, bir də 5, 6, bir də 6, 5. Burada isə xallar fərqi birdir. Bir də xallar fərqinin mürəkkəb ədəd olması lazımdır. Mən düşünürəm ki, o bir variant ola bilər. Yalnız iki variantda 5 ilə 1, yəni 1 ilə 5-dir. Bir də, təbii ki, 5-1 variantı da var sözsüz. Bir də var 2, 6, bir də 6-2 variantı. Burada yalnız xallar fərqi mürəkkəb ədəd olacaq. Deməli, görək bütün halları nəzərə aldıq mı? 1, 2, 2, 1. Burada nə? 2 və 3. Qalıb. Bir də 3 və 2. Xallar fərqi. Bu, yazdığım üsullar ki var, bu verilən hadisəni inkar edən hadisədir. Saya bilərik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 6 dənə burada oldu 20. Deməli, belə çıxır ki, A hadisəsinin, desək buna, inkarı olan hadisəsinin ehtimalı bu bərabərdir. Mümkün halların sayı burada təbii ki 36-dır, onu aşağıda yazırıq. Bütün əlverişli halların sayı isə 20-dir. Bu neçə eləyəcək? Bu eləyəcək 4-də ixtisar gedir bu. Burada qalacaq 5, burada qalacaq 9. Amma A hadisəsini təbii ki, indi ehtimalını tapmaq üçün. 1-dən çıxacaq A hadisəsinin inkarı olan hadisənin ehtimalı. Bu da bərabər olacaq 1 çıxılsın, 9-da 5. O da bərabər olacaq 4 böl 9. Yəni, bu hadisənin ehtimalı 9-da 4 olacaq. 9-da 4. Həll etdik.
Deməli, sonra məsələn nömrə neçədir? 33. Gəlin baxaq 33-ə. Görə 33-də nə deyilir? 33-də bir dənə nə silə bilərəm bunu artıq. Bir dənə təsvir olunub çevrə. Yəni hərdən inkarı yazmaq mənə gəlir ki, məsələn daha da sadələşdirir. Burada da məncə özün göstərir. Prinsipcə özün də yazmaq olardı. Bəlkə özü daha da sadə olardı. Mən nəcə ilk ağlıma gələn üsul məhz o oldu ki, inkarı yazmaq. Fərqin sadə olmasını da yazmalar. Sadə yəni nə? Orada nə alınacaq? Alına bilər məsələn 1, yox 1 yox, 1 sadə deyil, 2, sonra alına bilər 3, bir də alına bilər, əgər orada belə çıxır ki, əgər 9-da 4-dürsə ehtimal, onda deməkdir ki, 16 variant olacaq orada. Bu o deməkdir. İndi 33 nömrə. Bir çevrə üzərində nöqtələr qeyd olunub. Gəlin, həmin o çevrəni təsvir edək. Kənardan təsvir edəcəm. A B C D Y F M N K bir də L A B C D E F M N K L bəli nöqtələrindən keçən bütün vətərlər çəkildikdə bu vətərlərdən təsadüfə seçilmiş birinin A nöqtəsindən keçməsi hadisəsinin ehtimalını tapın. Bütün vətərləri biz buradan tapa bilərik. Neçə vətər çəkmək olar? O bizdə mümkün halların sayı olacaq. Ondan ötürü neynəmək lazımdır? Bu nöqtələrdən ixtiyari ikisini seçmək lazımdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 nöqtə qeyd olunub. 9 nöqtədən ixtiyari ikisini seçmək lazımdır. İxtiyari ikisini seçmək üçün yazmaq lazımdır kombinizon, yəni mümkün halların sayı, yəni M bərabərdir, yazmaq lazımdır kombinizon 9 elementdən 2. Amma bizə elə vətərlər lazımdır ki, o vətərlər, belə deyək də, o vətərlər, vətər deməli, iki nöqtəni birləşdirir də, o nöqtələrdən biri mütləq A nöqtəsi olmalıdır. Onda belə çıxı ki, digər nöqtələri saysaq, 1, 2, 3, 4, 5, 6, 7, 8 nöqtə var ki, hansı ki, biz 8 nöqtəni A, B, bunların hər birini birləşdirsək A nöqtəsi ilə. Alınan vətərlərin sayı ilə bu nöqtələrin sayı olacaq. Deməli, belə çıxır ki, M olacaq bizdə 8. Belə olacaq. Çünki bizim məncə elə onda tələb edirdi. Bir doxmaq lazımdır məsələni. Deməli, bu vətərlərdən təsadüfən seçilmiş birinin A nöqtəsindən keçməsi hadisəsi. Bəli, belə də olacaq. İndi, təbii ki, A hadisəsi desək buna, A hadisəsinin ehtimalı bu bərabərdir. Yazmaq lazımdır, N bölünsün nə? N bölünsün N. Bu da bərabər olacaq. 8 bölünsün. 9 elementdən 2 desə yazacaq. 9 vurulsun 8 bölünsün 2 vurulsun nə? 1. On nöqtədir mi? Bir dəqiqə, nəsə deyəsən. Görsən, şahidlərimiz bizi... On nöqtə deyir. Bir dəqiqə. Bəlkə, mən hansı birini unutmuşam. On nöqtə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Düzdür, burada 10-dur. Bəli. 10. Bəli, 10. Vurulsun 9, bölünsün 2, vurulsun 1.
Onda aydı məsələn ki, əgər 10 nöqtə isə burada 9 olacaq təbii ki, digər nöqtələrin sayı. Ona görə bunu düzəltmək lazımdır. Bəli, nöqtələri düz saymamışam. Həsa 9-lar getdi. Bərabərdir. Nə qalacaq? Qalacaq 2 bölünsün 10. 2 bölünsün 10 olacaq 0.10(2). Məsələni həll etdik. A hadisəsinin ehtimalı oldu 0.10(2). Diqqətlə baxmağın bu şey gözəldir. Sonra məsələ nömrə 37. 37-də bir cədvə təsvir olunub. Mən o cədvəli özüm çəkən deyiləm. Sadəcə onu göstərəcəm və göstərib üzərində izah eləmək istəyirəm. Buradan avtomatik görünür hər şey. Baxın. Bax, o budur. Bir də kameram biraz düzəldək. 37. Yəqin ki, hər şey görünür. Orada yazılıb. Cədvəldən təsadüfi seçilən iki ədədin hər ikisinin irrasional ədəd olması hadisəsinin ehtimalını tapın. Baxın, cədvəldə sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənə ədəd var, görürsünüzmü? Bu 10 dənə ədəddən ixtiyarı 2 dənəsini seçmək istəyirəm mən. Ürəyim 2 dənəsini istəyir. Yəni, nə deməkdir bu? Bu, o deməkdir ki, 10 elementli çoxluqdan 2 elementli mümkün az çoxluqların sayı lazımdır. Bu, bir. İkincisi, mənə lazımdır ki, o seçdiyim hər iki ədəd irrasional olsun. Baxaq görə burada irrasional ədədlər hansılardır? Bax, 11-i pi plus 3-dür. Biri y minus 2.7-dir. O birisi pi bölü 3.14-dür. O birisi də kökdə 37 bölü 3-dür. 4 dənə ədəddir. Deməli, mənim seçdiyim o 2 ədəd, bu 4 elementli çoxluğun 2 elementli ixtiyarı alt çoxluğu ola bilər. Bu o deməkdir ki, məndə əlverişli halların sayı olacaq kombinizon 4 elementdən 2. Çünki o bu 4 dənənin içərisindən seçmək lazımdır. Ha, bax, onda nə olacaq indi? Qayıdırıq indi lövfiyə. Hə, bax, indi nə yazmaq olar? Nömrə 33-də burada neçə idi? 37. Bunu 37. Deməli, mümkün halların sayını artıq axtarırıq. Bütün mümkün halların sayı oldu kombinizon. 10 elementdən 2. Çünki 10 dənə idi. Ondan 2 dənəsini, ixtiyarı 2 dənəsini götürürük də. Və əlverişli halların sayı isə olacaq kombinizon 4 elementdən 2. Çünki 4 irrasional ədəd var idi orada gördük cədvəldə. Ondan biz 2 dənəsini götürürük. Və hadisəyə deyək ki, A hadisəsi desək. Yəni, hansı hadisədir o? Seçilən 2 ədədin hər ikisinin irrasional ədədə olması hadisəsi. Bu hadisənin ehtimalı klassik tərifə görə N bölünsün N-dir. O da bərabərdə olacaq kombinizon 4 elementdən 2, bölünsün aşağıda olacaq kombinizon 10 elementdən 2. Hesablamaq olar. 4 vurulsun 3, bölünsün 2 vur 1. Burada olacaq 10 vurulsun 9, bölünsün 2 vurulsun 1. 2 vur 1-lər gedəcək. 9 ilə 3 gedəcək. Burada qalacaq 3. 10 ilə 4 gedəcək. Burada qalacaq. Məncə burada yuxarıda qalacaq 2. Aşağıda qalacaq 5. Bu da bərabər olacaq nəyə? Deməli, yuxarıda məncə bir dənə 2 qalır. Aşağıda qalır 15. Bu hadisənin ehtimalı 15-də 2 olacaq. Məsələni həll etdik. Növbəti sual. Növbəti sual 40-dır. İndi gəlin baxaq. Yeddi mərtəbəli binanın nömrə 40. Boş liftinə birinci mərtəbədə 3 nəfər mindi. Onlardan hər biri bir-birindən asılı olmadan ikinci mərtəbədən başlayaraq istənilən mərtəbədə düşə bilər. Onların hər birinin müxtəlif mərtəbədə düşməsi ehtimalını tap. Deməli, belə bir şey eləmək olar. Baxın, təsəvvür edək ki, bax, bu mərtəbələr olsun.
Bu deyək ki, birinci mərtəbə liftin qapısını çəkirəm. Lift bax buradadır. Bu olsun, tutaq liftinə qalxacaq ikinci mərtəbəyə, sonra 3-ə, sonra 4-ə, sonra bu birinci mərtəbədə sözsüz. Bu 2-dir, sonra 3-dür, 4-dür, 5-dir, 6-dır. Bu da 7-ci mərtəbədir. Təbii ki, yuxarıdan damlı da artıq. Baxın, belə bir şeydir. Bu liftdir. Bax, bu liftin qapısıdır. Birinci mərtəbədə liftə mindilər bu üç nəfər və qalxırlar yuxarı. Bir-birindən asılı olmayaraq ikinci mərtəbədən başlayaraq istənilən mərtəbədə düşə bilərlər bunlar. Biz bunu necə yazacağıq? Deməli, biz belə eləyə bilərik. Əgər bizə lazımdır ki, nəyi tapaq? Bizə lazımdır ki, bunlar müxtəlif mərtəbələrdə düşsünlər. Müxtəlif mərtəbədə düşmək nə deməkdir? Bu o deməkdir ki, məsələn, birinci adam bu mərtəbələrdən birini seçəcək. Burada 6 mərtəbə qalıb. Birinci adam belə yazaq. Birinci adam bu 6 mərtəbədən birini seçəcək. Ona 6 üsulla eləyə bilər. İkinci adam isə düzdür. İkinci adam isə o seçə bilər. Artıq o birinci adam o bir mərtəbəni seçir, bax, amma bizə əlverişli olan sayı tapmaq lazımdır. Deməli, ikinci adam belə çıxır ki, 5 sul, 5 dənə mərtəbə seçə bilər, digər 5 dənəni. Üçüncü isə seçəcək digər 4 dənəni. Onda belə çıxır ki, bizdə əlverişli halların sayı n bərabər olacaq 6 vurulsun 5 vurulsun 4. Yəni başqa sözlə desək, bu 6 dənə üsul, 6 mərtəbə, 6 üsul var. Burada 5 üsul var, burada 4 üsul var. Təbii ki, bunlar hərəsindən bir dənəsini götürsək, söhbət gedəcək çoxluların Descartes təsirində. Yəni 6 vur 5 vurulsun 4. N tapıldı. Yəni əlverişli halların sayı. İndi keçirik mümkün halların sayına. Mümkün halların sayı necə olacaq? Mümkün halların sayı belə olacaq. Mümkün halların sayı bu belə olacaq ki, deməli birinci adam bu 6 mərtəbənin istənilən birində düşə bilər. İkinci adam yenə 6 mərtəbənin istənilən birində düşə bilər. Üçüncü adam da, dördüncü adam da, beşinci adam da. Onda üçüncü adam da üç dənədirlər elə. Onda buna biz M deyək de. M. N nəyə bərabər olacaq bəs mümkün halların sayı? Mümkün halların sayı olacaq 6 vurulsun 6 vurulsun 6. Belə də olacaq. Çünki birinci adam mümkün hallara da bütün mümkün variantlar. Yəni birinci adam istədiyi mərtəbədə edə bilər. İkinci adam da istədiyi mərtəbədə edə bilər. Üçüncü adam da istədiyi mərtəbədə edə bilər. Yəni bu o deməkdir ki, əslində birinci adam, ikinci adam və üçüncü adam əslinə qalsa mümkün halların sayı içərisində o variantda gedir ki, onlar əslində eyni mərtəbədə də edə bilərlər. O variantda təbii ki, nəzərə almaq lazımdır. Bax belə. İndi A hadisəsini yenə deyirik A hadisəsi. A hadisəsinin ehtimalını hesablamaq olar. Buraca yazı nə? M bölünsün nə? M bölünsün N bərabər olacaq 6 vurulsun 5 vurulsun 4. Aşağıda olacaq 6 vur 6 vurulsun 6. 6'lar getdi. 2 ilə 4 getdi. Burada qaldı 3. Burada qaldı 2. Düzdür. 2 ilə 6 getdi. Burada qaldı 3. Cavab oldu 9'da 5. 9'da 5 bu hadisənin ehtimalı olacaq. 9'da 5. Məsələni çözdük. Bax belə. Növbəti sual. Növbəti sual 50'dir. 50-ci sual. Yəni yazaq. Məncə bu aydındır. Təbii ki, bir balaca idi bu əvvəl elədiklərimizə mürəkkəb məsələdir. Amma fikirləşəndə təbii ki, həll etmək olur. Əlli. Yazaq. Məktəbdəki 100 şagirddən 75-i riyaziyyat, 60-ı tarix fənnindən 55-i hər ikisindən əlavə məşğələlərdə iştirak edir. Təsadüfən seçilmiş şagirdin riyaziyyat və ya tarixdən əlavə məşğələlərdə iştirak edən
olması ehtimalını tapın deyir. Deməli 100 şagirddir, təsadüfü bir dənə şagird seçilir. Aha, indi biz neyə bilərik? Baxın. Bizə lazımdır ki təsadüfü bir şagird seçilirsə bunlar içərisində. Deməli bu hadisə üçün üzr istəyirəm. Bu hadisə üçün mümkün halların sayı 100'dür. İndi gəlin belə danışaq da, riyaziyyat və tarix fənninə məşqələrə gedilir. Gəlin Euler-Venn diagramı quraq. Baxın, ən yaxşısı odur. Euler-Venn. Deməli, riyaziyyatdan gedənlər var. Bir də tarixdən. Fu yazdım mən. Tarixdən. 75 riyaziyyatdan gedir. Məsələn, növrə 75 riyaziyyatdandır. Yazdıq. 60'ı tarixdəndir. 55 isə hər iki fəndən gedir. Deyir ki, təsadüfən seçilmiş şagirdin 55 ərikisindən düz götürdüm. Burada iki məsələdir yan bayana, böyle diqqətlə baxıram. Təsadüfən riyaziyyat və ya tarixdən. Aha, riyaziyyat və tarixdən söhbət gedirsə, yəni başqa sözlə desə, riyaziyyat və tarix çoxluqlarının birləşməsində dayanan elementlərin sayı bizdə olacaq mümkün əlverişli halların sayı. Yəni onu biz tapa bilərik də. M bərabərdir. Necə tapacaq onu? Onun üçün 75 üstə gələk 60 bundan çıxacaq 55-i. Bax belə. 60 çıxılsın 55 bizə verəcək 5 bu da eləyəcək 80. Deməli, belə çıxır ki, o şagirdlərin sayı 80 dənədir. Bunlardan bizə lazım ki, bizim seçdiyimiz o bir dənə şagird, bu 80 şagirddən biri olsun. Onda A hadisəsinin ehtimalı necə yazacaq? A hadisəsinin ehtimalı bərabər olacaq, N bölünsün nə olacaq? N olacaq. Bu da bərabər olacaq 80 bölünsün 100. Deyəcək 0, tam onda 8. Onun ehtimalı. Belə də olmalıdır da. 0.8. İndi növbəti sual. 54. 17 cihazdan N saydası nasaz azdır. Təsadüfü seçilmiş 2 cihazdan birinin nasaz olması ehtimalı 34.15 olarsa N-in ən kiçik qiymətini tapın. Silirəm. Məsələ nömrə 54. Məncə düşünürəm ki, yaxşı alındır. Çünki məsələlər yaxşı məsələlərdir hamısı. Mən ümumiyyətlə bir şey çox sadə məsələ eləmək ümumiyyətlə sevmirəm özümdə. 17 cihazda N saydası daha azdır. Gəlin belə yazaq. 17 cihazdırsa, bunun N-i nasazdırsa, buradan yazıram nasaz. Onda aydın məsələdir ki, 17 çıxılsın eni sazdır. İndi deyir ki, təsadüfi seçilmiş 2 cihazdan birinin nasaz olması. İndi bunların içərisindən 2 dənəsini götürürüksə, onda bizdə mümkün halların sayı olacaq kombinizon 17 elementdən 2 mümkün halların sayı. Yazıram. Niyə N-dən göstərmirəm? Çünki N-ci bizdə istifadə olub. Mümkün halların sayı. İndi bizə lazımdır ki, o götürdüyümüz o 2 dənənin biri nasaz olsun. Biri isə təbii ki, biri nasazdır, biri saz olsun. Onda o nasazı bu nasazların içərisindən en üsulla seçmək olar. Sazı isə bu sazların içindən 17 minus en üsulla seçmək olar. Onda bizdə əlverişli halların sayına M desək. Necə olacaq? Olacaq N vurulsun 17 minus N olacaq da təbii ki. Doğrudan elədir. N nasaz detalın içərisindən bir dənə nasazı en üsulla seçmək olur.
17 minus en saz detalın tersinden bir denersin 17 minus en üst sola seçmeyi olur. Onda en beraberdir en vurulsun 17 minus en. Ve bu A hadisesinin ihtimali necə deyirlər? Necə tapılacaq onda? A hadisesinin ihtimali beraber olacaq. En bölünsün aşağıda olacaq kombinizon 17 elementdən 2. M'in de yerine kıymet yazsa olacak N vurulsun 17 minus N beraber bölünsün kombinizon 17 elementten 2. A hadisesinin ihtimali neçe doğru? A hadisesinin ihtimali verilir bize 34'de 15 yazma lazımdır. PA bize verilir de bu hadisenin ihtimali beraber 34'de 15. Bax belə, bizdən N-in ən kiçik qiymətini soruşur. Bu ifadələrin sol tərəfləri eynidir. Ona görə sağ tərəfləri də bir-birinə bərabərləşdirmək olar. Onda nə yazacaq? Yazmaq lazımdır ki, N vurulsun 17 minus N bölünsün kombinizon 17 elementdən təbii ki 2. Bu bərabərdir 34-də 15. Bax belə. İndi 17 elementdən 2-dən söhbət gedirsə, nə yazmaq olar? N vurulsun 17 minus N bölünsün nə? Bunu yazmaq olar ki, bunu düzdür vurub açacaqdıq. Gəl elə birbaşa vurub açaq. Çünki bunu olsa vurub açacaq. 17 N çıxılsın N kvadrat bölünsün. 17 elementdən 2-də belə yazmaq olar. 17 vur 16 aşağıda 2 vur 1. Bölünsü 15. 34. Uyğun ixtisarlara aparacağım. Uyğun ixtisarlara aparacağım. Bak bu 34'dan bu 17 gedəcək. Bak burada 1 2 qalacaq. 16 ilə 2 gedəcək burada. Burada bir 8 qalacaq. 8 ilə bu 2 gedəcək. Burada qalacaq. Bir dənə burada yoxlar olsun. Bu tərəfdə. Bu tərəfdə qalacaq 4. Burada deməli heç nə qalmadı. Bir dənə 4 qaldı. Burada isə bir dənə 15 qalıb. 4-ü də vuracam bax birbaşa buna. Onda olacaq 17 n çıx n kvadrat bərabər olacaq 60-a. İndi hamısı yığsaq bu tərəfə necə olacaq? N kvadrat çıx 17 n üstə gələk 60 bərabər 0-a. Düşünürəm, ixtisarlar da düz aparmışıq. Məncə hər şey qaydasındadır. Onda nə aldıq? Aldıq ki, M1 bərabər alırıq 12, N2 də bərabər olur 5-ə. Amma bizdən təbii ki, kiçik qiyməti soruşmuşdu. Ona görə N bizdə 5 olacaq. Məsələni həll etdik. Sonra 54 də belə. Sonra gəlir məsələ nömrə 59. Bu uyğunluqdur. Gəlin əvvəl nə verildiyini yazaq. Silirəm bunu. Baxın, nömrə 59. Nə deyir? ABC rəqəmləri deməli ABC rəqəmlərdir. Bax belə. 1, 2, 3, 5, 7 çoxluğundan olub. O çoxluğu qeyd edirəm. 1, 2, 3, 5, 7 çoxluğundan olub ABC ədədini əmələ gətirir. ABC ədədini əmələ gətirir. A fərqlidir B-dən, o da fərqlidir C-dən. Deyir ki, uyğunluğu müəyyən edir. A ABC ədədinin 5-ə bölünən olması hadisəsidir deyir. Əslində, burada hadisələr verilib, mən oxuyacağım şifa olaraq. A deyir, ABC ədədinin 5-ə bölünən olması hadisəsidir.
İkinci de deyir A ədədi A, B, C ədədin 3'ə bölünən olması hadisəsidir. Üçüncü de deyir ki A ədədi A, B, C ədədin 6'ya bölünən olması hadisəsidir. Uyğun ehtimalları soruşur. Bir de orada üsulların sayın falan soruşur. İndi gəlin əvvəl belə eləyək. Biz bir-bir hesablayaq bunların hamısını. Nə yazılıb? Baxın, birinci. Birincidə deyir ki, ABC ədədi 5-ə böl ABC ədədinin 5-ə bölünən olması hadisəsidir. A hadisəsi ABC ədədinin 5-ə bölünən olması hadisəsidir. Baxaq. Nə alınır? Birincisi, bu hadisə üçün gəlin əvvəl mümkün olanların sayını hesablayaq. Mümkün olanların sayı M. Bəraz, bizə mümkün olanların sayı N idi. N bərabərdir. A, B, C fərqlidir. Onda A ədədin 5 üsulla seçmək olar. B ədədin fərqli olduğu üçün 4 üsulla seçmək olar. C-ni isə 3 üsulla. Onda olacaq 5 vur 4 vur 3. Elə də 60. Sonra. İndi bizə lazımdır ki, A ədədi 5-ə bölünsün. Əgər A ədədi 5-ə bölünməsini istəyiriksə, onda mütləq bu, belə deyək də, bunun axırı 5 ilə qurtarmalıdır. Sözsüz. Axırıncı ədəd mütləq 5 olmalıdır ki, bu ədəd 5-ə bölünsün. Yoxsa bu ədəd 5-ə bölünə bilməz ki. İndi bizə lazımdır ki, A, B, C fərqlidir. İndi 5 oyundan çıxıb, deməli o birisi ədəd 5 ola bilməz. Bunların heç birisi 5 ola bilməz. Çünki 3-ü də bir-birindən fərqli olmalıdır. Onda belə çıxır ki, A-nı biz üçün artıq seçə bilərik 4 üsulla. B-ni isə seçə bilərik 3 üsulla. Onda belə çıxır. Bunun axırıncı ədədi mütləq 5-dirsə, bunun üçün əlverişli halların sayı, yəni M, bərabərdir 12-dir. Onda bu hadisənin ehtimalını da tapmaq olar. PA bu hal üçün. Bərabər də yazmaq olar ki, M bölünsün N. M 12-dir. N bizdə 60-dır. Bu eləcək 5-də 1. Deməli, hadisənin ehtimalı olacaq 5-də 1. Gəlin, indi cavablarla işləyək də. Çünki bu uyğunluq da xəyir. Birincidə. Birinciyə nə uyğun gəlir? Əvvəl ona baxaq. Hadisənin ehtimalı 5-də 1-də o var. 1-ə uyğun gəldi A. 2-yə isə deyir ki, ABC burada yazılıb belə bir variant var. 12 sula seçilə bilər. Doğrudan onu yazmışıq. 1-ə A ilə D uyğun gəlir. Sonra ikinci. İkincidə deyir ki, ABC mütləq 3-ə bölünməlidir. Aha. ABC 3-ə bölünməlidir. 3-ə bölünmək nə deməkdir? 3-ə bölünmək o deməkdir ki, bunun rəqəmləri cəmi 3-ə bölünməlidir. Rəqəmlər təbii ki, bir-birindən fərqlidir. Sözsüz. Rəqəmlər bir-birindən fərqli olmalıdır. Ona görə də biz elə hədlər buradan tapacaq ki, o mütləq 3-ə bölünməlidir o cəm. O üsulların sayını tapmaq olar prinsipcə. Biz tapa bilərik. Rəqəmlərin cəmi mütləq 3-ə bölünməlidir. Onda ola bilər bu hansı variantlar? Ola bilər 1, 2, 3. Əvvəl bir dərəsini yazaq, sonra qalanları nizamlayarıq. 1, 2, 3. Sonra 1, 2, 3 variantı olacaq. Sonra 1, 2, 7 olan deyil. Sonra 2, 3, 5 olan deyil. Sonra 2, 3, 7 olan deyil. Sonra neçə olacaq? 2, 3, 7 olan deyil. Çünki onun... Yox, 2, 3, 7 ola bilər. Çünki rəqəmlər cəmi 12-dir, o variantda qeyd eləmək lazımdır. 2, 3, 7. Sonra avtomatik görünür 3, 5, 7 variantı var. Sonra bir dəqiqə 1, 3, 7 variantı olmayacaq. Olacaq 3, 5, 7 variantı yazmışıq. 3, 5, 7 variantı var. Mənə elə gəlir ki, bundan başqa yəni hələlik bütün mümkün yerləşmələri hesablamalarım. Umumi məncə bundan başqa heç bir variant düz gəlməyəcək. Çünki burada
2-5-7, 1-3-7 onların heç birisi məncə düz gəlmir. Çünki burada rəqəmləri cəmi onun məcburən 3-ə bölünməlidir. Burada 11 eləyir, burada 2-5-7, 14 eləyir, burada 1-2-7 olmayacaq. Məncə burada başqa variant yoxdur. Oldu bu. İndi bundan neçə dənədir? Bundan 3 dənədir. Yəni 3 də yox. 6 dənədir bundan. Çünki bundan 3 faktoriyaldır. Bundan da 3 faktoriyal saydadır. Bundan da 3 faktoriyal saydadır. Bizdə mümkün halların sayı heç vaxt dəyişməyəcək. Mümkün halların sayı bizdə 60 olacaq. İndi biz burada tapa bilərik yenə M-i. İndi bir dəqiqə tapaq. Əgər nəsə problem olsa bir də qayıdarıq. Baxaq, 3 faktoriyal olacaq 6. Plus olacaq 6. Plus 6. Bu da bərabər olacaq 18-ə. 18. Sadəcə mən dəfələrlə əvvələ qayıdıram, düşünürəm bəlkə nəsə yadımdan çıxıb burada. 13. Məncə yadımdan heç nə çıxmır, bir də yoxlayacağam. Bizə 6-ya bölünməsi, 3-ə bölünməsi lazımdır. 2 3 7 o variantı yazmışıq. 3 5 1 3 5 1 3 5 yazılırmı? Bax görürsüz 1 3 5. Bax o variant da var. Görürsüz 1 3 5. Da 1 3 5 o variant da var. 1 3 faktorialda bunun yanına əlavə olunur. Ax belə. Mənə gəlir ki, dayı olmayacaq. Qalanı yoxdur şeydə. Mən dedim də artıq bir itib. Olacaq 6 plus 6 hər biri 6 dənədir. Yəni M bərabərdir yazmaq lazımdır. Plus 6 plus 6 olacaq 24. Deməli 24 üsul var. Ehtimalı tapa bilərik bu hadisənin ehtimalı PA bərabər olacaq 24 bölünsün neçə? 24 bölünsün 60. 24 bölü 60 da neçə eləyir? Ən azından hər tərəfi 12 ixtisar eləmək olar. Burada qalacaq 5, burada qalacaq 2. Olacaq 2 bölü 5. 2 bölü 5. Deməli 2 bölü 5 olacaq ehtimalı bunun. Deməli, bəli, elə variant var burada. 2-yə uyğun gələcək bizdə nə? C. Bir də uyğun gələcək B. İndi üçüncüyə avtomatik bir dənə uyğun gələcək, amma biz təbii ki, eləməyəcəyik. Biz axıra kimi gələcəyik məsələni. Elə gedmək çox sadədir, elə sadə yol seçmək istəmirəm. Deməli, üçüncü. Üçüncü də nə deyir? Deyir ki, indi ABC 6-ya bölünmələrdə olmalıdır. 6-ya bölünmək nə deməkdir? 6-ya bölünməsi üçün həm 2, həm 3-ə bölünməlidir. Hə, indi burada maraqlı olan nədir, bilirsinizmi? Məsələn, əgər 2-yə 3-ə bölünməlidirsə, deməli, belə çıxır ki, bunun axırı cüt olmalıdır. Burada yeganə cüt ədəd 2-dir. Onda belə çıxır ki, ədəd olacaq AB 2 şəklində. Digərləri təbii ki, 3-ə nəzərə nizamlayacaq. Baxaq, görək burada hansı variantlar var. A plus B, A plus B plus 2 olacaq. Bu da elə eləməli ki, bu cəminin üzərinə 2 gələndə o 3-ə də bölünməlidir. Ona gələn baxaq. Bizdə hansı variantlar olabilir A plus B? 1 ilə 2, 3 eləyir. Üzərinə gələndə 2, 5 elədi. 1 ilə 3, 4 eləyir. Deməli, 1, 3 ola bilər. Bir variant 1, 3-dür. Sonra 1, 5, bu elədi 6, olmadı. 1, 7 olacaq. Deməli, 1, 7 olacaq. 1, 5 oldu 6. 6 üzərinə 2 gələndə 8 elədi, olmayacaq. 1, 7, 1, 7, 8 elədi, eləmədi. O 2 ilə 3, 5, üstünə 2 gələndə alınmadı. 2, 5, 7, 2, 5 ola bilər. 2, 5. 2, 5 ola bilməyəcək, çünki 2 oyundan çıxmaq. Başı 2-nin oyundan çıxarmaq lazım. ABS fərqli elədilər daha. 2-nin oyundan çıxarmaq lazımdır bu avşətə. 1, 3, 1, 5, özür dilək, biraz sadələşdi onda. 3, 5 ola bilərmi? Ola bilməz. Çünki 3, 7 amma ola bilər. Bəli, növbəti 3, 7 olacaq. Çünki ABS fərqli elədi. Uşaqlar, heç bir şərti burada unutmaq olmaz. Bax, burada çox diqqətli olmaq lazımdır. 3 ilə 7, cəmi elədi 12. Bir də biz indi keçirik bu varianta. 5 ilə 7. 5 ilə 7-də neçə olacaq? 5 ilə 7 necə 12, üstündə 2, 14 o alınmayacaq. Deməli, onda belə çıxır ki, bizdə olacaq 1, 3, bir də 3, 7. Bunların hərəsindən 2 faktoriyal saydadır.
Onda belə çıxır ki, bizdə bütün əlverişli halların sayı olacaq 2 plus 2. Olacaq bizdə 4. Bizdən indi sonuncu variantda nəyi soruşurdu? Ehtimalı mı soruşurdu? Bəli, ehtimalı soruşur düşənini düşünürəm. Çünki A hadisəsinin ehtimalı olacaq bizdə M bölünsün nə? N. Bu da bərabər olacaq 4 bölünsün 60 olacaq. O da olacaq 15-də 1 olacaq. Deməli, belə çıxır ki, axırıncıya da, yəni üçüncüyə də uyğun gələcək Y. Bax belə. Bunu da həll etdik. 59 da həll olundu. Sonra keçirik 76-ya. 76. Silirəm bunda. Həmişə bu uyğunluq məsələlərində çalışmaq lazımdır ki, diqqətli olasan ki, variantlar yaddan çıxmasın. Şey yaddan çıxdısa, şey düz alınmayacaq. Bayaq yaddan çıxmışdı, şey düz alınmadı. Bax belə. Sonra nömrə 76. Məktəbin 2 fizika, 3 kimya və 4 riyaziyyat müəllimlərindən ikisi xarici dövlətlərin birində keçirilən seminara göndərilməlidir. Təsadüfi seçilən 2 müəllimin müxtəlif fən müəllimi olması hadisəsinin ehtimalını tap. Deməli, 2 fizikadır, 3 kimyadır, 4 riyaziyyatdır. Təsadüfən seçilən 2 müəllim. 2 müəllim bunların içərisindən seçmək lazımdır. Gəlin, baxaq. Bunu biz neçə üsulla eləyə bilərik? Mümkün halların sayı kombinizon 2 üstə qədər 3, 5, o deyilədə 9. 9 elementdən 2 üsulla buradan 2 müəllim seçmək lazımdır. Amma bizə lazımdır ki, qulaqsan, bizə lazımdır ki, 2 müəllim müxtəlif fəndən dərs desin. Aha. Biz bu məsələni biraz sadələşdirə bilərik. Biz gəlin belə eləyək. Bu hadisənin inkarını yazaq. Yəni necə? Deyək ki, təsəvvür eləyək ki, A hadisəsi olsa bu hadisə. Bunun inkarı olacaq ki, bizim seçdiyimiz o iki müəllim eyni fəndən dərs desin. Aha. Əgər eyni fəndən dərs desə, onda belə çıxır ki, nə olacaq? Eyni fəndən dərs desə, onda olacaq bizdə belə M, yəni bütün mümkün halların sayı eyni fəndən dərs demək nə deməkdir? Yəni o deməkdir ki, 32 dənə seçdiyimiz ya ikisi də fizikdir, ya ikisi də kimyatçıdır, ya ikisi də riyaziyyatçı olmalıdır. Onda olacaq belə kombinizon 2 elementdən 2, üstə gələk kombinizon 3 elementdən 2, bir də üstə gələk kombinizon 4 elementdən 2. Onda biz A hadisəsinin inkarını tapa bilərik. A hadisəsinin inkarı bərabərdir. M bölünsün olacaq N. M bölünsün N. Başlayırıq bunu hesablamağa. 2 elementdən 2 bizə nə verəcək? 2 elementdən 2 bizə verəcək 1. Üstə gələk. Mən işə artıq dərhal hesablayıram. Kombinizon 3 elementdən 2. Bu 3 elementdən 1 deməkdir. Eyni şeydir. Ona görə bu olacaq 3. Üstə gələk. Olacaq 4 vurulsun 3 bölünsün 2 vurulsun 1. Bölünsün aşağıda olacaq kombinizon 9 elementdən 2. Yəni, sizi yerinə qoymaq olaraq bərabərdir. Burada neçə eləyəcək? Bunlar getdilər, burada 2 qaldı. Yuxarıda qalacaq məncə 10. Aşağıda qalacaq 9 elementdən 2. İndi onu hesablamaq lazımdır. Olacaq 9 vurulsun 8. Aşağıda olacaq 2 vur 1. 8 ilə 2 getdi, burada qaldı 4. Deməli, neçə qaldı? Əslində, 4 ilə də 10 gedəcək. Burada qalacaq 5, burada qalacaq 2. Düz mü hesabladım bir dəqiqə? 4, 4 ilə 3, bəli, məncə düz hesablamışam. Düz hesablamışam. Bizdə 9 müəllim mi deyirdi bir dənə məsələn əvvəlini unutdum mən. Hə, umumi 9-dur, düzdür. 2 müxtəlif fəndən dərs deməlidirlər. Hə, oldu neçə? 2-yə vurulsun 9, elədi neçə? 18.
18'də 5 oldu. Əgər hesablamam düzdürsə. Yəni düzdür hər şey. İndi bizə lazımdır A hadisəsinin inkarı olan hadisəni tapmaq. Yəni A hadisəsinin inkarı biz tapdıq. A hadisəsinin özünün ehtimalını tapmaq. Yəni bizim tapdığımız A hadisəsinin inkarının ehtimalı idi. Bundan ötürü birdən indi çıxmaq lazımdır bu hadisənin inkarı. 18-də 5. O da eləyəcək, eləyəcə 18-də 13 eləyəcək. Deməli, A hadisəsinin ehtimalı oldu 18-də 13. Bax, belə. Sizin də burada da 36-da bəli, hər şey düzdür. Məsələni həll etdik. Növbəti sual. Növbəti sual 78-di. İndi 78-ci suala baxacaq. Bir dəqiqə. Aha, 78. 78-i məncə şifa eləmək lazımdır. Ondan ötürü gəlin əvvəl kamerada bir dənə baxaq ona. Çünki belə məsələ mən artıq həll elədim. Bunu artıq yazmaq istəmirəm. Baxın. Baxın bu məsələyə. Deməli, kameranı qaldırıram indi. 78-ci məsələ bu məsələdir. Başlanğıcı və sonu çevrə üzərində qeyd olunmuş bu nöqtələr verilib, nöqtələrində olan bütün vektorlar çəkilərsə, bu vektorlardan təsadüfən seçilmiş birinin A və B nöqtələrindən keçməsi hadisəsinin ehtimalını tapın. Bayaq elədiyim məsələnin eynisidir, baxın bu. Sadəcə burada orada halları soruşurdu, burada ehtimalı soruşur. Bizə lazımdır neyini? Bu nöqtələrin ixtiyari 2 dənəsini birinci seçək. Burada neçə nöqtə var? Sayaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənə nöqtə var. 10 dənə nöqtədən ixtiyari 2 dənəsini seçmək lazımdır. İxtiyari 2 dənəsini. 2 dənəsini seçmək lazımdır. Seçdik. Onların sayı olacaq kombinizon 10 elementdən 2. Amma burada mən dedim keçən dəfə bu söz cümlədən özümün də çox xoşum gəlir. Bu 2 nöqtə var, ixtiyari 2 nöqtə. 2 nöqtədən keçən İstənilən düz xəttdə 2 vektor qarşı qoyulur. Niyə görə? Çünki AB vektoru və BA vektoru 2 vektor qarşı qoyulur. Deməli, belə çıxır ki, biz, əgər biz, necə deyərlər, istəyiriksə ki, tapaq, bizdə bütün mümkün halların sayı olacaq 2 vurulsun kombinizon 10 elementdən 2. 2 vurulsun kombinizon 10 elementdən 2. Bax, belə. Tüm mümkün vektorlar olacaq 2 vurulsun kombinizon 10 elementdən 2. Çünki yenə deyirəm ki, istənilən 2 dənədən keçən düz xətlərin sayını tapmaq üçün 10 elementli çoxluğun 2 elementli mümkün alt çoxluların sayı lazımdır. Ondan ötürü 2-ni vuracaq kombinizon 10 elementdən 2-yə. Olacaq bütün mümkün halların sayı. Biz amma lazımdır ki, A və B nöqtələrindən keçməsi, lazımdır ki, təsadüfən seçilmiş birinin A və B nöqtələrindən keçməsi, A və B nöqtələrindən keçən isə o 2 dənədir. 2 dənədir. Görürsün, AB vektoru bir də BA vektoru. Onda nə yazmaq olar? İndi göstərirəm. Sadəcə hesablamanı isə lövhədə aparacağam. Baxın. Bir dəqiqə. Hesablamanı lövhədə sadəcə aparacağım. Deməli, məsələ nömrə 78. Əlverişli halların sayı M bərabərdir 2-yə. Çünki yalnız 2 elə vektor var ki, AB-dən keçən düz xəttə qarşı qoyulur. A və B nöqtələrindən. İndi N bərabərdir. Deməli, nə yazacaq? Olacaq bütün mümkün hallar olacaq. 2 vurulsun kombinizon
10 elementdən 2 olacaq. Bax belə. Çünki yenə deyirəm ki, istənilən 2 dənə düz xəttdə, yəni hər bir çoxluğa eləmi ki, 2 vektor qarışıq olur. Onda biz tapmaq sizə ehtimalı P bərabər də yazacaq. M bölünsün, N yazacaq. M bizdə olacaq 2 dənə. Bölünsün, 2 vurulsun, kombinizon 10 elementdən 2. 2-lər gedəcək, qalacaq bərabərdir. 1 bölünsün, kombinizon 10 elementdən 2. Təbii ki, kombinizon 10 elementdən 2-ni hesab olmaq lazımdır. 1 bölünsün, olacaq 10 vurulsun, 9. Bölünsün, 2 vurulsun, 1. O da bərabər olacaq 45-də 1. Bax, belə. Bu da oldu bu məsələnin həlli. Sonra növbəti sual. ...78 də həll olundu. Keçir gitti. Növbəti sual 84. Bu sonuncudur. Nömrə 84. Nə deyir? İki zər və bir dəmir pul eyni zamanda atılır. Zərlərin hər ikisində eyni tək ədədin, dəmir pulda isə xəritə üzünün düşməsi hadisəsinin ehtimalını tapın. Deməli, iki zər atılır, bir dənə də dəmir pul atılır. Belə deyək, bunlar üçü də eyni zamanda atılır. Zərlərin ikisində də eyni tək ədəd düşməlidir. Eyni tək ədəd, yəni məsələn, söhbət nədən gedə bilər? Söhbət gedə bilər bir qoşadan, söhbət gedə bilər üç qoşadan, bir də beş qoşadan. Düzdür? Və hər iki zərdə eyni xalın düşməsi hadisəsini anan işarə etsək, bu hadisənin ehtimal olacaq PA bərabərdir. Mümkün halların sayı 3-dür. Bütün, ya da əlverişli halların sayı 3-dür. Mümkün halların sayı isə 36-dır. Çünki zərin hər birinin 600-ü var. Orada bütün mümkün cütlüklər Descartes hasili ilə tapılır. Ona görə olacaq 36. 36-da 3 bərabər olacaq 12-də 1-ə. Bu hələ zərin üçün idi. Bir də, axı ondan bərabər hələ üstəlik qəpik də atılıb. Əgər qəpik atılıbsa, onda orada xəritə üzrünün düşməsi hadisəsinin ehtimalı olacaq 2-də 1. Amma maraqlı olan nədir? Maraqlı olan odur ki, A və B hadisələri aslı olmayan hadisələrdir. Onda onlar eyni zamanda baş verməsi hadisəsinin ehtimalı bu iki hadisənin ehtimallarının hasili olacaq. Olacaq PA vurulsun PB. O da bərabər olacaq 12-də 1 vurulsun 2-də 1. Bərabərdir 24-də 1. Bax, belə. Və həll etdik. Deməli, P bərabərdir, çünki A və B aslı olmayan hadisələr. Doğrudan da zərdə iki üzründə düşən xal B, yəni, necə deyərlər, B-nin düşməsindən aslı deyil. Ona görə də ehtimallarının hasili bizə lazım olan ehtimalı verəcək. Bu qədər. Düşünürəm, müəllimlər, tələbələr və şagirdlər, nəsə bir xeyrim toxundu sizə. Bu ehtimal nəzəriyyəsindən məsələ həlli idi. Burada dərsimiz yekunlaşır. Çox sağ olun, gələn görüşlərə dək.